Stol üstü vardı. Xeyir, 3 gün sonra Müsavat Partiyasının 9-cu qurultayı keçirilməsi nəzərdə tutulur və 3 gün sonra Müsavat Partiyası özünə yeni başkan seçilir. Bugün partiyanın qərargahında başkanlığa 3 namizədin debatı təşkil olunur. Mən indi sizə namizədləri təqdim edirəm. Hazırki başkan Arif Hacılı, divan üzvləri Tofiq Yaqublu və Yadigar Sadıqlı. Xoş gəlmişsiniz, qardaşınız. Çox sağ olun. Debata görə. Siz də hər biriniz xoş gəlmişsiniz. Mən istəyirəm ilk əvvəl sizə debatın şərtlərini izah edeyim. Hər bir suala görə sizə 2 dəqiqə vaxt verəcəm və debatın gedişatında sizə imkan yaradacağım. Əgər bir-birinizə sualınız olarsa, sualınızı ünvanlaya biləcəksiniz və məncə başlaya bilərik. Və 2 hissədən ibarət olacaq, Ramın dediyi kimi. Sonra debat bitəndən sonra jurnalistlərin sualları, yəni jurnalistlər suallarını ünvanlaya biləcəklər. Gəlin başlayaq. İlk sualım belədir ki, qarşıdan gələn qurultay nümayəndələri nəyə görə sizə səs verməlidirlər? Arif bəy, gəlin sizdən başlayaq. Haqqınız gedir. Əvvəla burada iştirak edən tüm jurnalistləri salamlayıram. Mənə 90-cı illəri, 80-ci illərin sonunu xatırlatdı. O vaxt biz Xaç Əfəsinin qərargahında belə jurnalistlərin çox iştirakı ilə mətbuat konfransları keçirirdik, tədbirlər keçirirdik. Çoxdan belə bir hal olmamışdı. Ona görə çox şadam ki, Müsavat Partiyasının qərargahında belə bir tədbir keçirilir. Bu debatın özü Azərbaycan siyasətində bir yenilikdir, bir ilkdir. Biz çalışırıq ki, Azərbaycanda demokratik ənənələri inkişaf elətdirək, yeni demokratik qaydalar yaradaq. Azərbaycan hakimiyyəti əlindən gələn edir ki, Azərbaycanda vətəndaşlar seçki vərdişlərini itirsin, seçkilərin onlara aidiyyatı olmayan bir siyasi proses olduğu qənaətinə gəlsin. Biz isə bu əksinə çalışırıq, deyirik ki, seçki prosesinin nə qədər əhəmiyyətli olduğunu, vacib olduğunu Azərbaycan cəmiyyətinə açıqlayaq. Bu baxımdan Müsavat Başkanlığına keçirilən bu seçkilər də çox əhəmiyyətli və vacibdir. Mən Müsavat Partiyasının Bərpa Mərkəzinin üzvü olmuşam. Ondan əvvəl Azərbaycan Xalq Cəbhəsinin rəhbərlərindən biri olmuşam. Həyatımın əsas dövrünü, əsas fəaliyyətimi Müsavat Partiyasına həsr etmişəm. Müsavat Partiyasının üzvləri, qurultay nümayəndələri məni yaxşı tanıyırlar, fəaliyyətimə bələddilər. Mən özüm də qurultay nümayəndələrini çox yaxşı tanıyıram, onların bir çoxunun həyat hekayəsinə bələdəm. Siyasi təcrübəm var, Müsavat Partiyasına bağlılığım var, Müsavat Partiyasının ideyalarının həyata keçməsinə çalışmışam. Bundan sonra da çalışacağım. Hədəfim Müsavat Partiyasını Azərbaycanda hakim partiya etməkdir və buna görə də partiya üzvlərindən xahiş edirəm ki, mənə səs versin. Mən düşünürəm ki, qurultay nümayəndələri mənə Tofiq Yaqubluya görə səs vermədilər ki,
Müsavat Partisi indi olduğu yerden daha ileride, daha yüksek olmalı. Müsavat Partisi'nin keçmişi belli, adı belli. Ben düşünürüm ki, Müsavat Partisi'nin indi müxalifət camiyəsində tutduğu mövqe onun potensialına uygun değil. Biz daha ileride olmalıyız. Ve ben düşünürüm ki, müsavatçılar hakimiyyətə karşı mübarizlerinin ümumiyyətlə genişlənməsi üçün, effektli olması üçün bir de mənə səs vermelidirlər ve hem de dəyişikliyə səs vermelidirlər. 92-ci ildən bu yana, bu günə qədər yəni hörmətli Arif bəy, İsa bəy eyni düşüncə, eyni tərzin daşıyıcılarıdır. Gəldik bu yerlərə çıxdıq. Mən düşünürəm ki, bir dəyişiklik lazımdır. Mən özümdə o performansı hiss edirəm. Həyat yolunda bunu sübut eləmişəm. Müharibədə də, digər hadisələrdə də. Mən elə gəlir ki, Müsavat Başkanı daha enerjili, daha mübariz olmalıdır. Qabağa getməlidir, hakimiyyətin üstə getməlidir və eyni zamanda müxalifət camiyəsində həqiqi, dərk edilmiş zərurət kimi birliyə nail olmağı bacarmalıdır. Yalnız zamanın, seyfotun diktəsi nəticəsində birləşmə yox, həqiqi birləşmə ehtiyacı var. Vaxtınız var ama, 42 saniyə. Mən hesab edirəm ki, Müsavat Partiyasının son 5 ildə idarəçiliyi o qədər də ürək açan olmadı. Müsavat Partiyasının nəticələri o qədər də ürək açan olmadı. Və bugün bunun da nəticəsində Müsavat Partiyası illərlə malik olduğu, müxalifət düşərgəsində malik olduğu flagman, lokomotiv rolunu təəssüf ki, itirmiş vəziyyətdədir. Müsavat Partiyası rəhbərliyin yanlış idarəçiliyi nəticəsində bu illər ərzində gündəm yaradacaq hadisələr tövbədə bilmir. Hadisələrin önündə deyil, arxasınca gedir. Yetərincə çevik, adekvat və prinsipal reaksiya ortaya qoyula bilmir. Və bunun da nəticəsində bugün Müsavat Partiyası ictimaiyyətdə, ictimai fikirdə kifayət qədər özünə olan maraqı itirib, diqqəti itirib. Mən hesab edirəm ki, bunlar mütləq dəyişilməlidir. Başkan dəyişilməlidir. Mənim qənaətimcə, Arif bəy həddindən artıq uzun müddət funksioner, ikinci bir lider rolunu oynadı, ikinci dərəcəli yer tutdu və bu onun xasiyyətini oldu və buna görə də başkan olmağı, lider olmağı bacarmadı. Mən hesab edirəm ki, yeni bir dəyişiklik olmalıdır və insanlar görməlidir ki, Müsavat Partiyasında doğrudan da dəyişikliklər mümkündür. Müsavat Partiyasına sıravi üzvlükdən başlayan bir kəsin başqan olması mümkündür. Bu gənclərə həddindən artıq böyük motivasiya verir. Bilirsiniz ki, Müsavat Partiyası bərpa olunan dövrdən İsa bəy də, Arif bəy də onun rəhbərliyində təmsil olunurlar. Bir növ partiya aristokratiyasında olublar və bu gənclərdə o motivasiyayı yaratmaq, yəni aşağıda gəlir müsavata başqan olmaq mümkün deyil. Buna görə hesab edirəm, mənə səs vermək lazım. İkinci sualı belədir. Deməli, 2014-cü ildə Arif Hacılı başkanlığa namizədliyini verəndə onun seçki platformasında belə qeydlər var idi. Pluralizmin və şəxsi təşəbbüsün inkişafına şərait yaratmaqla partiyanın ictimai əlaqələrini təkmilləşdirmək, mətbuat xarici əlaqələrinin səmərəsini artırmaq, partiya sıralarına gənclərin, ziyalıların cəlb olunması üçün fəaliyyət proqramı hazırlayıb həyata keçirmək, 2015-ci il parlament seçkilərində partiyanın əvvəlki təsir imkanlarının bərpa olunmasına nail olmaq, 2018-ci il prezident seçkilərində hakimiyyətə gələ bilmək üçün xalqla bütünləşmə siyasətini həyata keçirmək və bu kimi digər bəndlər var idi. Sizcə Arif Hacılı bu 5 ildə bu öhdəliklərə nail ola bildi mi? İndi Yadiyar bəylə başlayacaq. Mən hesab etmirəm ki, bu nəticələrə nail olundu. Xüsusən gənclərlə bağlı vəziyyət partiyada ürək açan deyil. Vaxtıykən Müsavat Partiyasının gənclər təşkilatı ən çox sayda təşkilatlardan biriydi, birincisi idi daha doğrusu. Müsavat Partiyasının təkcə gənclər təşkilatının sayı başqa partiyaların ümumi sayından çox idi. Bugün isə gənclərimiz düzdür, həddindən artıq fədakar, layiqli, prinsipal gənclərimiz var, amma sayıları istədiyimiz qədər deyil. Buna görə də Arif bəy bugün də öz platformasında salıb olmasının, gənclərin cəlb olunmasına bağlı.
Amma ilk 5 illikdə nəticələr yuqaya asan olmadığına görə mən hesab edirəm ki, bundan sonra da yeni bir nəyinsə baş verəcəyi, xüsusən gənclərlə bağlı, inandırıcı deyil. Partiyada pluralizmlə bağlı fikir heç də yuqaya asan olmadı. Şəxsən mənim öz başıma gələn hadisələrdir ki, tənqidi fikirlər səsləndirdiyim mən görə müxtəlif yalancı iddiamlara, iradlara, nə bilim, başqa şəhərə böhtana məruz qaldım. Fevral ayından öz namizədliyimi səsləndirəndən sonra, öz fikrimi, namizəd olmaq fikrimi səsləndirəndən sonra bir çox ağrıdıcı, öz partiya yoldaşlarından eşitdiyimə görə ağrıdıcı olan hadisələr baş verdi. Biz buna hakimiyyətdən görməyə eşitmişdik, amma eşitməyə ayrılışmışdır. Lakin bu bizə o qədər də təsir etmirdi, çünki bu hakimiyyətdən nə gəlsə bizə bir növ hətta əzab da gələndə, təhqiqli, söhüş də gələndə bu, biz bilirik ki, buna nəyə görə nail olur. Amma Müsavat Partiyasında bunu görmək, bəzən eyni yanaşmanın sərgilənməsinin şahidi olmaq çox ağrıdıcıdır. Və mənə belə yəni ki, burada bilavasitə Müsavat Partiyası Başkanının şəxsi keyfiyyətlərində çox önəmli rol oynadı. Təşəkkür edirəm. Əlbəttə, hər bir təşkilatın bir proqramı, nizamı nəsi olmalıdır. Ancaq gəlin qəbul edək ki, biz demokratik ölkədə deyilik. Biz irticadan qurtulmaq uğrunda mübarizə var. Yəni, hədəf bəllidir və nə etməli olduğumuzu bizə konkret mövcud situasiya deyir. Yəni, biz hakimiyyəti dəyişməliyik, ölkədə demokratik mühit yaratmalıyıq. Yəni, proqram tərtib edilməyə qalsa, mən bir qalın kitab yaza bilərəm. Bir də var, ona necə əməl edəməli? Situasiya başqadır. Mənim yadımdadır, mən rayon təşkilatının sədri olanda rayon təşkilatlarına tapşırdılar ki, illi fəaliyyət proqramı hazırlayın. Mən deyirdim, mənim üçün çətin şey deyil, onu 10 dəqiqə yazıb qoya bilərəm. Amma heç bir rayon təşkilatı o fəaliyyət proqramını qaldırıb baxmışdı, orada nə yazır. Çünki gündəm başqa bir şey deyilir. Bəli, deməli, nəyə deyirəm? Partiya gənclərin cəlb edilməsi məsələsinin mənim üçün belə xüsusun ayrı bir məsələdir. Ümumiyyətlə, partiya axın olmalıdır. Gənc də, qadın da, qoca da, yaşlı da, ağıl da, yer yetmə də, yaşı çatan hər bir şəxs. Bunun üçün partiya cəlb edici olmalıdır. Partiya öndə olmalıdır. O fəaliyyət olacaqsa gələcək, yoxsa fəaliyyət olmayınca kimsə gəlib qoşulmayacaq. Bax, idmanda nə tərəfdir? Hücum eləməsən, tamaşaçıdan alqış qazana bilməzsən. Heç can, mümkün deyil. Futbolda da belədir, boksda da belədir. Ona görə hücumda olmalısın. Pluralizm məsələsində təəssüf ki, yoxdur elə müsavatda. Mən də şəxsi təcrübəmdən deyə bilərəm, dərinə gedə bilmərəm. Bir çox hallarda mən tənqidi fikir demişəm daxili müzakirələrdə, əks fikir demişəm. Çox təəssüf ki, bu kənara işləmək, hətta hökumətə işləmək kimi qiymətləndirilib. Hərçənd ki, məni tanıyırsınız, mən ancaq partiyanın nöqsan bildiyim cəhətini daxildə, kənara çıxmadan tənqid eləmişəm, amma pluralizm prinsipləri pozulub və çox üzücü bir gün müsavatda belə şeylər baş verir. Sağ olun. Buyurun. Təşəkkür edirəm. Mən siyasi fəaliyyətə birdən-birə tanınmış bir siyasətçi kimi başlamamışam. Siyasi fəaliyyətə Azərbaycan Xalq Cəbhəsində başlamışam. Azərbaycan Xalq Cəbhəsinin aşağı tala özəyinin sədrliyindən başlamışam. Sonra Zaqatala rayon təşkilatı idarə heyətində üzv olmuşam. Sonra ATC məclis üzvü seçilmişəm. Sonra riyasət heyəti üzvü seçilmişəm. Sonra məclisin sədri seçilmişəm. Sonra Azərbaycan millət vəkili seçilmişəm. Yəni mən aşağı strukturlardan gəlib Azərbaycanın ən ciddi siyasi partiyalarının rəhbərliyində fəaliyyət göstərmişəm. Ona görə mənim birdən-birə bir tanınmış dövlət xadimi ya hansısa siyasətdən kənar olan xidmətlərimə görə siyasətin başına gəlməmişəm. Proqramın həyata keçirilməsi ilə əlaqədar mən hesab edirəm ki, pluralizm qaydalarına mümkün qədər əməl olunub. Elə bugün bu debatın keçirilməsinin özü Müsavat Partiyasında seçkilərin gizli olaraq qalması, davam etməsi, alternativ namizədlərin verilməsi, debatın keçirilməsi, Müsavat Partiyasının başqanını istənilən şəkildə tənqid etmənin, o cümlədən publik olaraq tənqid etmənin mümkün olması, partiyanı o cümlədən publik olaraq tənqid etmənin mümkün olmasının özü pluralizmin demokratiyanın göstəricisidir. Biz 2015-ci ildə keçirilən parlament seçkilərində nəticələrə nail olmağa çalışdıq. Biz 70-ə yaxın seçki dairəsindən namizədlər irəli sürmüşdük. 50-dən çox dairədən imzaları toplayıb seçki komissiyalarına təqdim etmişdik.
31 seçki dairesinden namizetlerimiz qeydə alınmıştı. Yani bu parlament seçkilerinde biz elimizden geleni ettik ki, siyasi prosesi təsir edək, ancak bütünlükdə demokratik prosesin seçki prosesinde olmamasına göre biz bu seçkiləri sonradan boykot etməyə məcbur olduk. 18-ci ildə keçiriləcək seçkilərlə bağlı isə özünüz gördünüz ki, birdən-birə növbədən kənar seçkilər elan olundu və təbii ki, bu seçkilərdə iştirak etməyin bir anlamı qalmamışdı. Ona görə o seçkilərdə iştirak etmədik. Üçüncü sualım belə olacaq. Əgər başqan seçilsəniz, müsabət başqan seçilsəniz, Qarabağ problemi ilə bağlı müsabət partiyasının siyasəti necə olacaq və hazırki iqtidarla hansı məqamlarda razılaşacaqsınız, hansı məqamlarda razılaşmayacaqsınız? Tofiq Bey, sizə danışdırın. Təşəkkür edirəm. Hakimiyyətdə olmayan bir partiyanın Qarabağ məsələsi ilə bağlı konkret edəcəyi işlər çox azdır. Yəni, diplomatiya hakimiyyətinin əlində, ordu hakimiyyətinin əlində, iqtisadiyyat hakimiyyətinin əlində. Bizə yalnız o qalır ki, biz təbliğat işlərlə məşğul olaq, keçirdiyimiz görüşlərdə Qarabağ problemimiz çatdıraq. Yəni, burada görüləcək böyük işlər yoxdur. Bunun üçün bir növbədə hakimiyyətə gəlib Qarabağ problemini həll eləməyə çalışmaq lazımdır. Sonra bu qalın səsində qalır. İqtidarla razısı. Oldu. Bir də iqtidarla bağlı, əlbəttə ki, iqtidar bir hansı situasiyada Qarabağla bağlı doğrudan da Azərbaycan xalqının mənafeyinə uyğun addım atmalı olarsa, yəni indiki bagajla, indiki nüfuzla, indiki biografiyla biz mütləq hakimiyyəti müdafiə edəməliyik. Çünki bu hakimiyyətin mövqeyini müdafiə edəməliyik. Yer gəlmişkən 16-cı il aprel döyüşlərində də Azərbaycanın sağlam müxalifət partiyalarından biri kimi Müsavat Partiyası da dərhal ordunun yanında oldu, hücumlarımızı müdafiə elədi, döyüşçülərimizi müdafiə elədi. Belə məsələdə əlbəttə Müsavat Partiyası dəfələrlə bəyan edib ki, Qarabağ uğrunda həlledici savaş başlasa biz fəaliyyətimizi dondura da bilərik, hər şey qələbə, hər şey cəbhə üçün. Bu aydın məsələdir, bundan fərqli bir yanaşma ola bilməz. Bilirsiniz mi? Bu Azərbaycan hakimiyyətinin imici beynəlxalq aləmdə o qədər mərbatdır ki, bu Qarabağın azad olunması məsələsində birinci maniyələrdən biridir. Əgər yadınızdadırsa, bu əvvəllər başladı Qarabağla bağlı iddialar tarixə sökənməyə başladı ermənilər tərəfindən. Sonra isə bu dəyişik ermənilər yeni havanı, yeni şəraitə daha tez uyğunlaşdılar. İndi insan hüquqları və demokratiyanı danışırlar. Biz isə daha çox yenə də tarixi məsələləri birləşib qalmışıq. Bir şeyi qəbul etmək lazımdır ki, bu hakimiyyətin bərbad imici ilə hətta hərbi qələbələr qazandığımız səhvdə belə dünya bizim bu qələbəni reallaşdırmağımıza o qədər də yaxşı yanaşmırsa. Bu qədər antidemokratik, insan hüquqlarını tanımayan, insanlara hətta bələdiyyə seçməyə icazə verməyən bir hakimiyyət, erməni dünya ictimaiyyəti, xristiyan həmrəyliyinin bir xeyli dərəcədə qol oynadığı bir dünya ictimaiyyəti ermənilərin belə bir hakimiyyətin altında qalmasına icazə verməyəcək. Buna görə də bizim müsavat başqanı olaraq birinci növbədə vəzifəmiz hakimiyyətə gələrək demokratik bir hakimiyyət qurmaq və yalnız bundan sonra Azərbaycanın qanuni tələblərini, qanuni hüquqlarını Qarabağ üzərində bərpa etməkdən ibarət olacaq. Bu halda təbii ki, artıq seçim ermənilərin olacaq, müharibə olacaq, dinc yolundan olacaq. Amma bizim əsas odur ki, Qarabağ bizim ayrılmaz parçamızdır və Azərbaycan hakimiyyəti, müsavatın təmsil olunduğu hakimiyyət heç bir halda o hüquqlardan vaz keçə bilməz. Qarabağ probleminin həlli ilə əlaqədar Müsavat Partiyasının hazırladığı Uğur Paketi adlı bir böyük konsepsiya var və bu bizim qanunvericilik təşəbbüskarlığı hüququmuz olduğu dövrdə Azərbaycan parlamentinə təqdim olunub. Eyni zamanda Müsavat Partiyasının Proqram Layihələri adlı kitabda öz əksini tapıb və Azərbaycan ictimaiyyətinə bəllidir. Qarabağ problemi Azərbaycanın başlıca və əsas problemidir və bu problem həll olunmadan Azərbaycanın digər qlobal problemlərini həll etmək kifayət qədər müşkül görünür.
Biz hələ Xalq Cəbhəsinin üzvü olmadığımız dövrdə Qarabağın azad edilməsi istiqamətində döyüşlərdə əsgər kimi də iştirak etmişik. Hakimiyyətdə olduğumuz dövrdə bir sıra döyüş əməliyyatlarına da rəhbərlik etmişik. Füzulinin, Ağdərənin, Qubadlının və digər rayonlarının müdafiəsini təşkil olunmasına rəhbərlik də etmişik. Ancaq o dövrdə 4 gün qiyamı nəticəsində hakimiyyətə gələn qüvvələr Qarabağ probleminin tam şəkildə həll olunmasının qarşısını aldı. İndiki mərhələdə təbii ki, Qarabağ problemi ümummilli bir problem kimi Azərbaycan tərəfindən, Azərbaycanın bütün xalqı, siyasi partiyaları, dövləti tərəfindən ilk növbədə başlıca bir problem kimi onun həll olunması istiqamətində addımlar atılmalıdır. Azərbaycan hakimiyyətinin Qarabağ probleminin həlli ilə əlaqədar hər hansı bir ardıcıl siyasəti yoxdur. Nə hərbi sahədə, nə siyasi sahədə, nə diplomatik sahədə hər hansı bir təşəbbüskarlığı yoxdur. Müsavat Partiyası olaraq, mən Müsavat Partiyasının başqanı kimi əlimdə olan imkanlardan istifadə edərək beynəlxalq ictimai rəyin Qarabağ probleminin həlli istiqamətində Azərbaycanın xeyrinə yönəlməsinə çalışıram. Bu istiqamətdə öz fikirlərimi bildirirəm. Mən o fikri bir daha qeydetmək istəyirəm ki, hazırda dünyada elə bir vəziyyət yaranıb ki, bu tipli konfliktlər müharibə yolu ilə yox, ictimai rəy yolu ilə nizamlanır. Ona görə biz ictimai rəyi Azərbaycanın xeyrinə bütün dünyada dəyişməyə nail olmalıyıq. Əgər başqan seçilsəniz, gələn ilki parlament seçkilərinə gedəcəksiniz mi, yoxsa baykot qərarı verəcəksiniz? Buyurun, Yadigar bəy, sizdən başlayın. Mən hər zaman seçkilərdə iştirak etməyin tərəfdarı olmuşam. Hesab edirəm ki, seçkilərdə iştirak hakimiyyətdə tamamilə qapatmağa imkanı olmadığı o müəyyən imkanlardan müxalifətin istifadə etməsi şəraitini yaradır. Yəni, bilirsiniz, əvvəl təbliğat kampaniyası 60 gün idi, sonra azaltdılar 28 gün elədilər, 23 gün elədilər. İndi tamamilə ləğv edə bilmirlər, bu qəbul olunmaz bir şeydir. Amma əgər müxalifət baykot edirsə seçkiləri, yəni hakimiyyətin ləğv edə bilmədiyi bir şey, müxalifət özü ləğv edir. Mən sizə diqqətçəmdə bir məsələyə yönətmək istəyirəm ki, hətta müxalifətin iştirak etmədiyi seçkilərdə belə hakimiyyət nümayəndələri pulsuz təbliğat imkanlarından istifadə etmirlər. Nə parlament seçkilərində, nə referendumda. Nəyə görə? Çünki onlar ümumiyyətlə seçkinin populyarlaşdırılmasına əleyhindədirlər. Adi halda belə bir təsəvvür, belə sual yarana bilər ki, niyə iştirak edəmirlər? Axı bu pulsuz efir imkanından niyə istifadə etmirlər? Çünki onlar seçkini bacardıqca sakit keçirmək niyyətindədirlər. Və müxalifət buna imkan verməməlidir. Müxalifət seçkilərdə fəal iştirak etməlidir, maksimum dərəcədə. Bəli, mən demirəm seçkilərdə iştirak etmək 100% xeyirdir. Amma haldəsə xeyri ziyanından çoxdur. Biz xüsusən rayonlarda adi partiya daxili tədbirləri keçirə bilmədik. Arif bəyədə, Tofiq bəyədə, mənə də manisilik tövbətdilər. Amma parlament seçkilərində istər-istəməz, yoldan indi hücumlar olur başqa. Amma hər halda birində hücum olanda ikisində insanlarla görüşmə imkanı olur. Bizim bu məhdud imkanlarımızı kifayət qədər genişləndirir və buna görə də seçkilərdə iştirak etməyə tələfdir. Mən ümumiyyətlə hər hansı seçkilərdə iştirak etməklə bəri başdan mövqe bildirmək qətiləri. Bilirsiniz ki, Azərbaycan cəmiyyətində, beynəlxalq birliklə, İlham Əliyevdən Alabat bir seçki mühitinin, rəqabətliyin olduğu bir seçki mühiti yaratmağı tələb edir. İlham Əliyev isə bunu eləmir. Getdikcə seçkilərin çərçivəsini, meydanını daraldır. O paslardan da biri rəqabətli mühitidir. Amma təsəvvürlə İlham Əliyevin bir qayğısı var ki, birdən müxalifət iştirak edilməz və o indi görünür, axır vaxta daha aydın görünür ki, beynəlxalq rəylərdən çəkinir və beynəlxalq rəyləri də o qədər də keçə saymaq olmaz, gördü, əldə edici mücəri yoxdur. Amma indi bəri başdan biz İlham Əliyev niyə arxan eləməliyik ki, sənin bir rəqim olacaq, nadat olur. Yəni, çox yanlış fikirdir. O ərəfədə qiymət verilməlidir. Mən düşünürəm ki, bu gün elan olunsa əlbəttə gediləsi deyil. Əgər seçki hakimiyyətə gəlmək qüsurludursa, vasitəsizsə və o şans yoxdursa, nəyə görə gedmək, enerji sərf etmək və hakimiyyətin də bir müxalifətə qalib gəldiyi görüntüsünü yaratmaq lazımdır.
O 90-cı illərdiydi, cəmatə müraciət eləmək imkanı yox idi, televiziyaların ümidinə qalmışdıq. Hamımız görürük ki, bu dəqiqə internet televiziyaları o boşluğu doldurubdur, istənilən qədər seçiciyə müraciət eləmək olur. Görüşlərlə yanındadır 2003-cü ildə Səqəmbərin Bərdəyə gedəndə yolu bağlamışlar, Dəvəçə gedəndə vurdular, düşərlərini sındırdılar, qoyub. Yenə o mühit də yoxdur. İkincisi, rayonlara da gedəndə əhali dökülüb gəlmir ki, 5-10 min nəfər gəlsə böyük iş olar. Mən böyük rəqəm dedim, xeyli də o bir tərəfdən gələn tərəfdarlarımızdır. Mühit yaxşı olsa əlbəttə yaxşı olar. Amma ona görə deyirəm, o baskı İlham Əliyev üzərində durmalıdır ki, o demokratik seçki mühiti yaratmalıdır. Baxın, istənilən şəraitdə seçkilərə qatılacağım deyən real partiyası da artıq. Qarşıdan gələn bələdiyyə seçkilərinə qatılmır, parlamentə də şərtlə qatılmalı deyil. Yəni o da istisna edir. Mən ümumiyyətlə seçkiləri çox sevirəm. İlk dəfə 22 yaşım olanda 1984-cü ildə kənd sovetləri vardı. O vaxtı kənd soveti seçkilərində iştirak etmişəm və 22 yaşımda Yuxarı Qala kənd sovetinin deputatı seçilmişdim. Sonra rayon sovetinin deputatı seçildim. Sonra İstirali sovetinə 27 yaşım olanda namizədliyim irəli sürülmüşdü. Müəyyən prosedurlardan keçmək o vaxtı Komünist Partiyasının nəzarət altında olduğu üçün prosedurlardan keçə bilmədim və adım namizədlər siyahına daxil olmadı. Parlamentin üzvü seçilmişəm. Əslində 4 dəfə Azərbaycan parlamentin üzvü seçilmişəm. Yalnız 1 dəfə 1990-cı ildə Azərbaycan parlamentinə buraxılmışam. Müsavat Partiyasında olduğum dövrdə də bir qayda olaraq Müsavat Partiyasının keçirdiyi böyük seçki kampaniyalarına mən rəhbər edilmişəm. Hesab edirəm ki, siyasətçinin vəzifəsi seçkilərdə iştirak etməkdir. Partiyaların vəzifəsi seçkilərdə iştirak etməkdir. Belə bir deyim var ki, siyasi partiyada seçkilərə hazırlıq dövrü seçkilərdən seçkilərə qədər olan dövrü əhatə etməlidir. Seçkilərin demokratikliyi üçün bir neçə şərt var. Yəni seçkilər yalnız seçki günü demokratik və ya qeyri-demokratik elan oluna bilməz. Demokratik seçkilərin keçirilməsi üçün əvvəla seçki qabağı demokratik şərait olmalıdır. Demokratik seçkilərin keçirilməsi üçün müvafiq qanunvericilik bazası olmalıdır. Bərabər hüquqlu siyasi rəqabət şəraiti olmalıdır və seçki günü seçkilərin nəticələrini düzgün hesablayan komissiyalar olmalıdır. Ancaq təəssüf ki, bunların heç biri Azərbaycanda yoxdur. Müsavat Partiyası olaraq biz təşəbbüs irəli sürdük və seçkilərdə iştirakımızı şərtləndirə biləcək əsas hədəflərimizi dəqiqləşdirdik. Bizim bu dəyərli masa toplantımızda AKCP-nin real partiyasının nümayəndələri, rəhbərləri iştirak etdilər. Bizim layihəmiz bu partiyalar tərəfindən əsasən bəyənildi. Eyni zamanda burada bir çox ictimai təşkilat nümayəndələri, seçki ekspertləri də iştirak edirdilər. Orada hədəflərimizi müəyyənləşdirmişik və həmin hədəflər uğrunda mübarizəni indidən başlayıb davam etdirərək çalışacağıq ki, bu seçkilərdə iştirak edib, seçkilərdə ən azı Müsavat Partiyasının parlament partiyası olmasına, əgər demokratik seçkilər olarsa isə seçkilərdə qalib gəlib Hökumət Partiyası olmağa layiq olar. Təşəkkür edirəm. Sualım belədir. Sizin hər üçünüz həbs yatmışsınız və hətta Arif Bey iki dəfə həbsdə olub. Yerli və beynəlxalq hüquq təşkilatları sildik. Siz də özür istəyirəm, iki dəfə həbs yatmışsınız. Sizi vicdan məhbusu və siyasi məhbus elan edib. Bu müəyyən mənada sizin hər birinizin içində bu mövcud hakimiyyətdən bir qisas alma istəyinin olması ehtimalını yaradır. Gəl təsəvvür edək ki, siz başqan seçilmişsiniz və iqtidara gəlmişsiniz. Bugünkü hakimiyyətin məmurlarının, xüsusilə oliqarxlarının, onların mülklərini, maliyyə resurslarının taleyi necə olacaq? Arif Bey, sizdən başlayalım. Güzəliş verim ki, mən İki dəfə uzun müddət həbsdə yatmışam, amma həbsdə olmağımın sayını hesabını itirmişəm. İki dəfə 1989-cu ildə həbs olunmuşam və Əliyevlərin hakimiyyəti dövründə ən azı bir 15-20 dəfə həbsdə olmuşam. İki dəfə isə uzun müddət həbsdə olmuşam. İki dəfə vicdan məhbusu elan olunmuşam Amnesty International təşkilatı tərəfindən və hesab etmirəm ki, biz hakimiyyətdən bunların qisasını almalıyıq. Bilirsiniz, burada siz ötən sualınızda da dediniz ki, başqan olsanız seçkilərdə iştirak edəcəksiniz, yoxsa yox. Müsavat Partiyası elə bir təşkilat deyil ki, seçkilərdə iştirak etmək və ya etməmək kimi mühüm bir məsələ yalnız başqanın iradəsindən asılı olsun. Müsavat Partiyası qərar verəcəksə ki, iştirak edəcək, verməyəcəksə iştirak etməyəcək. Əgər Müsavat Partiyasının və Azərbaycan cəmiyyətinin seçkilərdə iştirak etməyimiz maraqlarına uyğundursa,
iştirak edeceğim. Bunun əksinədirsə, iştirak etməyəcəyim. Digər məsələlərlə bağlı da, bu məsələlər, deyək ki, hər hansı bir partiyanın iradəsindən asılı olan məsələlər ola bilməz. Bu, avtoritar düşüncədə bu şəkildədir ki, partiya qərar verir ki, deyək ki, oponentləri həbs edirik, yoxsa həbs etmirik. Bunlar hamısı hüquq-mühafizə orqanları tərəfindən, ədalət mühakiməsi tərəfindən həll olunmalıdır. Bunları məhkəmələr həll etməlidir. Bunları qanunlar həll etməlidir. Biz Azərbaycanda hüquqi dövlət, demokratik cəmiyyət yaratmaq istəyirik. Biz elə bir cəmiyyət yaratmaq istəyirik ki, prezidentin iradəsindən asılı olmasın dövlət idarəçiliyi. Qanunlardan asılı olsun, konstitusiyadan asılı olsun, cəmiyyətin istəklərindən, maraqlarına uyğun olan bir idarəçilik sistemi konstitusiya ilə qanunlarla məcburi olsun. Müsahib Partiyası belə bir partiyadır. Yəni, Müsahib Partiyası yalnız başqanın iradəsi ilə yox, nizamnamə ilə və qabul olunmuş qərarlarla müzakirə olub, deməli, həll olunur və hakimiyyətdə olursaq da bu məsələləri qanunlarla, ədalət mühakiməsi sistemi ilə həll edəcək. Mən tamamilə belə fikirlərdən uzaq adamam. Düzü, həbsi 2-9 ay həbsə yatmışam, belə dəhşətli işgəncələrə də məruz qalmamışam. Ümumiyyətlə, rəhlərdən belə bir şikayətim olmayıb, övladlarının göz yaşı var. Amma hər halda Azərbaycan naminə bunlardan keçmək olar. Bir satçılıq Azərbaycana ilk növbədə yaxşı bir şey vəd edilməz. Bu 1990-cı illərin sonlarında Cənubi Afrika Respublikasında apartheid rejimi yıxılandan sonra və Nelson Mandela hakimiyyətə gələndən sonra ağlarda bir qorxu var idi ki, onlara qarşı qisasçılıq başlanacaq. Amma Nelson Mandela bu siyasətin qarşısını almağa çalışdı və milli barışıq siyasəti yürütdü. Azərbaycanda da xaldan oxuqanın əmlak hamısı geri qaytarılmalıdır. İnsanların özünə ola bilər bir qədər sosial halları nəzərə alıb, milli barışıq siyasəti nəzərə alıb, müəyyən yumşaq davranış sərgilənsin, əfv olunsun, orta təbəqəyə aid, təbii laf yuxarılarından söhbət gedmir. Amma bu insanlara qarşı bir rüsumiyyət siyasəti yürüdülməlidir. Onlara YAP hakimiyyətində ciddi rol oynayan və insan hüquq və azadlıqlarını çox surətdə pozan, korrupsiyaya uğramış insanlar hətta əfv olunsalar belə, bir müddət, yaxud da ömürlük əməllərindən asılı olaraq Azərbaycanda dövlət vəzifəsi tutmaq, seçkili vəzifə tutmaq imkanlarından məhrum olunmalıdırlar. Hər halda onların bir xeyli əllərinin altında maliyyə vəsaitləri var. Hətta bunun bir xeylisini biz alsaq da yəqin ki, tör tökündüsü edir, milyonlarla da olacaq. Və onlardan istifadə edib Azərbaycanda rəvaş götürmələrinə imkan yaratmaq olmaz. Təşəkkür edirəm. Həbslə bağlı mən iki dəfə həbsdə olmuşam. Belə bir dəfə Arif Bəydən artıq həbsdə oturmuşam. Yəni, söz yadı onu deyim. Məsələn, deyim nədir? Əgər mən hakimiyyətə gəlsəm, tutaq ki, günahkarların cəzalandırılmasını tələb edəsəm, fərqli bu xanım bizim mövqeyimizi soruşur. Parlament nə qərar verəcəyinə, qanunlar qəbul edəcək, o başqa məsələdir. Mən özümün qisasımı yox, Azərbaycan xalqının qisasını almış kimi oluram. Yəni, bir tək məni tutmuyor, bax, nə qədər minlərlə, on minlərlə adam represiyaya məruz qalır. Bunun yolu belədir. Lüsurəs haqqında qanun qəbul edilməlidir. Ədalət təntənə çalmalıdır. Tarixi bir görkə olmalıdır. Baxın, Nürnberg prosesində bütün Alman zabitlərini hamısını cəzalandırmadılar ki, amma faşizmə birbaşa dəxli olan bu cinayət, ağır cinayət törətmiş insanlar hamısını cəzalandırdılar və Pribalt ölkələrində vaxtı ilə KGB ilə əməkdaşlıq edəmiş məmurlar bu və digər şəkildə cəngəldən təcrid olundular. Ona görə buna bir tarixi proses kimi baxmaq lazım. Həm cəmiyyətə, həm də dünyaya göstərmək lazımdır. Biz başqa ölkələrdə baş verən hadisələrdən ruhlanırıq ki, bax, flankəs gəldi, o da məsələn, Saakaşvili gəldi, flankəsi 30-nudur yerə. Belə ola bilməz ki, məsələn, o il boynuzu var, elə yıxdılar, qalarda gətirdilər, müəyyən hissini qaytardılar və bununla da qutardılar. Elə ola bilməz, bu ədalət ola bilməz. Bu, əlbəttə ki, qanun şərçəsində müəyyənləşəcək, amma insanlara qarşı cinayət ediblər. Prokurorluq işçiləri, nə bilim, Daxilişlər Nazirinin işçiləri, bunlar mütləq araşdırılmalıdır və o bilər də bilməlidir ki, bax, deməli, bunun cavabını vermək zorunda olacaqsan. Yoxsa insanlarda belə bir nümunə yarana bilər ki, indi bu hakimiyyət gəlir, buna qulluq edir, sonra da gələcəkdir, gələcəkdir, da keçmişdir. Yəni, bir orta qızılı tapmaq lazım gələcək. İnsanlar bilməlidir ki,
vətəndaşların hüququnu pozaraq onlara qarşı cinayət etmək olmaz, həm də ölkəni talamaq olmaz. Müsamat Partiyasında Rəsulzadə Elçi Bəy yolu deyilən bir məhkum var. Arifbəyin ötən platformasında da var idi. Bu liberal demokratik milli məhkubəni əks etdirən Rəsulzadə Elçi Bəy yoluna sadiq qalmaq. Bu məsələdə mənəvi məsələ aydındır. Mən bu məsələnin real siyasətdə necə tətbiq olunduğunu öyrənmək istəyirəm. Yəni, bu yolun mexanizmi real siyasətdə nədir? Deməli, Rəsulzadə Elçi Bəy yolu nədir? Mənimlə gəlir ki, yenidən hesab et, icad eləməyə ehtiyac yoxdur. Bu tərəqi dünya var, liberal, demokratik dəyərlər var. Bizim üçün keçən əsrin əvvəlində bu dəyərləri indi dünyanın tapıntılı qəbul elədi. Dəyərləri Azərbaycan cəmiyyətinə Rəsulzadə onun tərəfdarları gətirdi. Sonra keçən əsrin sonlarında da o ideyalar, o dəyərləri cəmiyyətə yenidən Müfəz Elçi Bəyin başlığı altında Azərbaycan Xalq Hərəkatı təlqin edib, aşırıb və o dəyərlər onda mübarizəyə başlayıb. Dünya, bəşəriyyət göstərdi ki, demokratiyanın, insan haqlarının, liberalizmin alternativi yoxdur. Biz də dünyada qəbul olunmuş standartlar var. Avropa Şurasının üzvü, ATƏT-in üzvü, 92-ci ildə siyasi və mülki azadlıqlar haqqında üzərimizə öhdəlik götürmüşük, o vaxtı təsdiq eləmişik və bu yolla da getmək lazımdır. Yəni, nə Azərbaycan, nə Tacikistanın, nə Ermənistanın fərqli bir demokratik dəyərləri yoxdur. Heç kəs özündən təzə demokratik dəyərlər yarada bilməz. Bizim üçün bu dəyərlər Rəsulzadə və Elçi Bəy adından assosiasiya olduğuna görə biz onu deyirik. Amma əslində biz demokratik dəyərləri üstün tuturuq, qəlbdə mövcud olan dəyərlər. Mən adətən Rəsulzadə yolu ifadəsini işlədirəm, əgər işlədəndə. Çünki əslində bütün ideyalar, bütün bu cığın, bütün yol Rəsulzadə tərəfindən açılmış bir yoldur. Elçi Bəy də o yolun yolçusudur və mənə belə gəlir ki, bu zamanda Rəsulzadə yolu ifadəsini işlətmək daha düzgündür. Bu həm də müsavatçılıq deməkdir. Müsavatçılıq ideologiyası deməkdir. Bu, hələn o dövrdə Avropa və Amerika ölkələrinin bir çoxunu qabaqlayan demokratik təşəbbüslər deməkdir. Parlamentdə respublika deməkdir, qadınlara seçki hüququ deməkdir. Cinsindən, irqindən, dinindən, dilindən asılı olmayan Azərbaycanın bütün vətəndaşlarına bərabər münasibət deməkdir. Təhsilə xüsusi önəm verməkdir, təhsili millətin gələcəyi kimi qiymətləndirməkdir. Budur əslində Rəsulzadə yolu və mən hesab edirəm ki, indi bugün təəssüf ki, bir zaman Avropanın bir çox ölkələrindən qabaqda olduğumuz anda bu yolda indi bir xeyli geridə qalmışıq və buna görə də sürətlə hərəkət etmək lazımdır bu demokratiya, bu müsavatçılıq ideologiyası ilə Rəsulzadə yolu ilə sürətlə irəliyib Avropa ölkələrinə çatmaq lazımdır. Təsəvvür edin ki, 50 il bundan qabaq, 60 il bundan qabaq Amerikada, Amerika Birləşmiş Ştatlarında qalın əlini əhali hələ avtobusa sərbəst əyləşə bilmirdilər, amma bu günləri bir xeyli senatorları var, kongresmenləri var, nə bilim, başqa və qubernatorları var, keçmiş prezidentləri var. Amma biz 100 il bundan qabaq Azərbaycanda o qədər demokratik dəyişikliklərə nail olduğumuz anda, təşəbbüslərə nail olduğumuz anda bu Rəsulzadə yolu əsasında bu günlərdə xeyli geridə qalmışam. Liberal demokratik milli məfkura ifadəsi Müsavat Partiyasının 3-cü başqanı Mirzə Balaməmməzadəyə məxsusdur. O, müsavatçılıq haqqında, müsavatçılığın nədən ibarət olması haqqında fikrini səsləndirərkən belə deyil. 1936-cı ildə Varşavada keçirilən Müsavat Partiyasının proqramla bağlı konferansında orada müsavatçılığın tərifi verilib və deyilir ki, müsavatçılıq
hürriyet, cumhuriyet ve istiqlal ideyasına sadiq olanlar, olan şəxslərin Azərbaycan sevgisidir. Azərbaycan vətənsevərliyidir. Sadiq olanların Azərbaycan vətənsevərliyidir. Yəni bu partiyanın sənədlərindən götürülmüş fikirlərdir. Rəsul Zadə Elçi bəy yolu nəyə görə deyilir? Çünki 1918-ci ildə Rəsul Zadənin rəhbərliyi Müsavat Partiyasının təşkilatçılığı və Azərbaycan xalqının iradəsi ilə Azərbaycan Xalq Cümhuriyyəti qurulub. 1991-ci ildə isə Elçi bəyin rəhbərliyi Xalq Cəbhəsinin təşkilatçılığı və Azərbaycan xalqının iradəsi ilə həmin cümhuriyyət bərpa edilib. O vaxt Bolşevik Rusiyası tərəfindən, sonra isə 4 iyun qiyamı nəticəsində Əliyevlər tərəfindən, bugün hakimiyyətdə olan qüvvələr tərəfindən Rusiya və İranın birbaşa müdaxiləsi ilə Azərbaycanda Elçi bəy hakimiyyəti devrilir. Yəni biz bu yolu başlamışıq, bu yolu Rəsulzadə başlayıb, Elçi bəyin rəhbərliyi ilə bu yol davam edib və biz 3-cü Respublikanı yaratmaq, yenidən bu xətti bərpa edib, o siyasi yönümü Azərbaycanda açıq cəmiyyət, hüquqi dövlət, demokratik cəmiyyət yaratmaq uğrunda fəaliyyətimizi davam etdirmək istəyirik. Siz başqan seçilsəniz, sizin təmsil etdiyiniz hakimiyyət, ümumiyyətlə, Müsavat Partiyasının mövqeyi, bu mənada hansı mövqeyi tutacaqsınız? Yəni, Avropaya inteqrasiyanın mı tərəfdarı olacaqsınız, İranla və ya Rusiya ilə məhsuldar əməkdaşlığın mı, yoxsa ümumiyyətlə, hansını? Müsavat Partiyasının bu barədə konkret mövqeyi var. Mən bəzi çıxışlarımda da demişəm, Müsavat Partiyasını Azərbaycanda fəaliyyət göstərən, bugünkü hakimiyyətə qarşı mübarizə aparan siyasi təşkilatlardan, siyasi partiyalardan bir çox fərqli cəhətləri var. Fərqli cəhətlərdən biri ondan ibarətdir ki, Müsavat Partiyası yalnız hakimiyyətə qarşı mübarizə aparmır. Biz Azərbaycanın mənafələri tələb edən bütün məsələlərlə əlaqədar, Azərbaycana oponent olan, Azərbaycana rəqib olan, düşmən olan bütün qüvvələrə qarşı öz mövqələrimizi açıq şəkildə bildiririk. Biz Müsavat Partiyasının təməl prinsipləri əsasında fəaliyyət göstəririk. Azərbaycanın milli bayrağında bu prinsiplərin üçü göstərilir və burada əsas amillərdən biri bəs çağdaşlıq, müasirlik, Əli bəy Hüseynzadənin təbirincə desək, Avropalılaşmaq, indiki terminlə desək, Avrointeqrasiya Azərbaycanın elə bayrağında öz əksini tapır. Bundan başqa Müsavat Partiyasının 10 təməl prinsipindən biri də müasirlik prinsipidir. Biz Avrointeqrasiya tərəfdarıyıq. Müsavat Partiyası bilirsiniz ki, Avropa Parlamentində 3-cü yerdə olan 108 deputatla Avropa Parlamentində təmsil olunan ALDE-nin üzvüdür və biz Avrointeqrasiya istiqamətində öz fəaliyyətimizə həmişə sadiq olmuşuq və bu istiqamətdə öz mövqelərimizi açıq şəkildə bildirmişik. Biz hesab edirik ki, Azərbaycana qarşı olan Rusiya və İran kimi güc mərkəzlərinə qarşı biz digər güc mərkəzinin, yəni Avroatlantik məkanın müttəfiqi olmalıyıq. Azərbaycan NATO-nun üzvü olmalıdır ki, bu güc mərkəzlərinə və eyni zamanda hərbi güc mərkəzlərinə bu şəkildə deməli, müqavimət göstərilsin, balans yaradılsın. Və bu yol, bir daha qeyd edirəm ki, Əli bəy Hüseynzadə tərəfindən, Əhməd Ağaoğlu tərəfindən, Məhəmməd Əmin Rəsulzadə tərəfindən başlanmış, Elçi bəy və onun silahdaşları tərəfindən davam etdirilmiş yoldur ki, biz bu yolun yolcusuyuq. Buyurun. Təşəkkür edirəm. İzoldu xanım, mən sualı anlamıram. Bir var müsavat başkanı olmaq, bir də var ölkənin prezidenti olmaq. Yəni, siz deyən məsələlərdə müsavat başkanının edəcək bir şeyim yoxdur. Amma partiyanın mövqeyi, deyim belə. Biz bir mənalı şəkildə, yeni deyirəm, bu partiyanın mövqeyi artıq ortadadır. İndi başqan gəlib nəsə yeni bir şey deyə bilər, onda fərqli öz şəxsi mövqeyimi deyə bilərəm. Bir mənalı şəkildə Azərbaycan Avropaya inteqrasiya eləməlidir, NATO-nun üzvünə müraciət eləməlidir, Avropa Birliyinin üzvünə müraciət eləməlidir. Çünki həm hərbi təhlükəsizlik, hərbi təhlükəsizlik çətiri məhz o məkanda təmin olunur, həm də iqtisadi.
Çünkü ben Avrupa Birliği'ne dahil olan ülkeleri, Şerq Avrupa ülkelerine, diyorum Avrupa Birliği'ne kadar yardımlar eder. Ama diğer tarafta, devletin marka olan yerde emosyalarla hareket edilmek olmaz. Bizim nehen konuşlarımız var. Bir zorbalık gösteren konuşlarımız var. Biz elbette ehtiyatlı olmalıyız. Onları gıcıklandırmamak, menafelerini saklamak şartından bu reallığı dert edemeliyiz ve ona uygun hareketler edemeliyiz. Çünkü biz doğrudan da Rusya'nın mübahisinde çok balaca imkanlı bir devletiyiz ve son illerin praktikası gösterir ki dünya birliği hala o seviyeye çatmıyor ki, o dünya birliğinin o cür mekanizmleri yok ki Rusya kimse basıp gözünü çağırdığında tece ona adekvat cevap verilsin. Bu da yoktur. Bu reallığı nezara almalıyız ama yeni derim Azerbaycan'ın üzüm ancak gerbe doğru Avroatlantik mekana hala ki siyasi, iktisadi azaltıklar var ve hərbi tehlikesizlik var. Hürmetli beyler dediği kimi bu müsabak partiyasının sənədlərində əksini tapan bir müddəadır və buna görə də başkanlığa namizədlərin bu fikirdə əsasən həmfikir olmalıdır, o kadar da təcrübə olmalıdır. Əksinə həmfikir olmasaydı təcrübə olardı. Azərbaycan Avropa təşkilatlarından tam hüquqlu üzv olana qədər öz cəhdlərini davam etdirməlidir, fəaliyyət o istiqamətdə olmalıdır. Avroatlantik məkanına üzv olmalı. Gelməliyik. Lakin bununla beraber Azerbaycan'ın həddindən artıq əlverişsiz bir coğrafi məkanda yerleşmesini de nəzərə almalıyıq. Azerbaycan'ın özümüzün milli hakimiyyətinin üzləşdiyi uğursuzluğların təcrübəsini de nəzərə almalıyıq. Qonşumuz Gürcistan'ın bu yöndə və Ukrayna'nın bu yöndə üzləşdiyi problemleri de nəzərə almalıyıq və bunun da əsasında müəyyən bir taktiki gelişlərlə vaxt, məqam gözləyə hərəkət etməliyik. Düzü, mən inanmıram ki, bugün tutalım hakimiyyətə yerək, sabah NATO'ya müraciət edək və onlar da bizi dərhal qəbul etməyə razılıq versinlər. Zamanın yetişməsini gözləmək şərtiylə, həm İranla, həm Rusiyayla münasibətləri gərginləşdirməmək şərtiylə, bu gələcəkdə təbii ki, mümkündür. Yəni, bu məsələdə ciddi bir fikir ayrılığı yoxdur. Hazırda Azərbaycanda hakimiyyət daxili qrupların mübarizəsi etdiyi tez-tez müzakirə olunur. Mən bilmək istəyirdim, bu qruplardan hər hansısa bir yer dəyişmə olsa, sizcə bu Azərbaycanda demokratiyanın inkişafına hər hansısa bir töhfə verə bilərmi? Və Müsavat Partiyası o... Deməli, belə bir hadisə də baş vermişdi bir müddət əvvəl Arif bəyin müavini Osman Kazımov birinci xanımla bağlı bir status yazmışdı. Müsbət bir status idi Mehriban xanım haqqında. Və bundan sonra belə bir müzakirələr başladı ki, Müsavat Partiyası birinci xanımın kursunu dəstəkləyir. Mən sizin üçünüzdən soruşmaq istəyirəm ki, başqan seçilərsəniz əgər və düşünsəniz ki, qənaətdə olsanız ki, bu hakimiyyət daxili qruplaşmanın dəyişməsi Azərbaycanda demokratiyaya töhfə verə bilər. Həmin vaxt onlarla hər hansı bir koordinasiya qurmağı düşünürsünüz mü? Mən qəbrə qoyum. Bilirsiniz mi, hakimiyyət daxilində gelən mübarizə haqqında xəbərlər o qədər də aydın deyildir. Bəzən məndə belə təsəvvürlər yaranır ki, şişirdilmiş təsir bağışlayır. Nəyin üzərində dava edirlər, bu da o qədər də aydın deyil. Mənə belə qənaətə gəlirəm ki, burada hər halda ideya davası gelmir. Əgər bu dava doğrudan da varsa və deyilən səviyyədədirsə. Burada daha çox əmlaş davasıdır, mülkiyyət davasıdır. Bu nə o tərəf, nə bu tərəf Azərbaycana demokratiya gətirən, yəni azadlıqlar gətirən tərəf olmadığını düşünürəm. O məsələ ilə bağlı isə Mehriban xanıma ünvanlanan, mən belə elə ki, tamamilə yanlış bir şeydir. Müsavat Partiyası belə hallara qarşı daha prinsipial, daha radikal mövqə sərgiləməlidir. O cümlədən Mehriban Əliyevanı Azərbaycan prezidentliyinə ən layiqli namizəd sayan Nobel Zaharoviyə qarşı da daha sərt mövqə sərgiləməlidir. Amma təəssüf ki, bizim təkliflərimizə baxmayaraq, bu təşkilimiz keçmədi. Düzü, yenə deyirəm, mən də o tərəflərdən hansınınsa Azərbaycana demokratiya gətirəcəyini düşünmürəm, amma yenə də hipotetik olaraq belə bir vəziyyət yaranarsa,
Əgər bir şərtlər imzalanarsa ki, bəs biz azad seçkilər keçirəcəyik, demokratik seçkilər keçirəcəyik, o zaman bunu əlbəttə Azərbaycan üçün hətta daha yaxşı variant hesab etmək olar ki, küçələrdə qırğın, qiyamət olmadan, qan tökülmədən, insanların bir çox sarsıntılar yaşamadan, dağıntılar olmadan buna nail olmaq əlbəttə çox ideal variant olardı. Amma mən bu variantın mümkünlüyünə o qədər inanmıram açıq. Çünki, yenə deyirəm, dava edən tərəflərin heç biri ideya adamları deyildir. Deməli, bu hakimiyyətin yüksək eşalonunda təmsil edilən məmurların arasında bir nəfərdə cinayətlər olmayan yoxdur. Ən azı korrupsiya faktor. Araşdırsalar, başqa faktordur. Və orada ideya insanları yoxdur. Onların davası, mən Yadigar bəy belə düzəliş edeyim, daha çox səlahiyyət davasıdır, vəzifə davasıdır ki, bu səlahiyyət vəzifə də onlara daha çox talamaq imkanı verir. Əlbəttə biz bu tərəfləri, yəni quldurların heç birini müdafiə edə bilmərik. O başqa bir məsələ ki, yenə deyim, danışılır, bunu biz bilavasə görə bilmirik, sızan məlumatlar, mətbuatın yazdığı, amma bu daxili mübarizə hansısa bir kataklizm yarada bilər, bir hakimiyyət boşluğu yarada bilər, cəmiyyətə sıçraya bilər, biz ondan müxalifəçi bir partiya kimi cəmiyyətin mənafeyi naminə, cəmaatı əvə qaldırmaq, ölkədə demokratik mühit yaradılması və ədalətli seçkilər keçirilməsi üçün istifadə edə bilərik. Tutaq ki, onlar öz aralarında dalaşırlar və ölkədə yeni bir situasiya yaranır və biz deyə bilmərik ki, iki quldur dalaşır, bizdə nə dəxli var? Əgər ölkədə situasiya dəyişirsə, biz partiya olaraq bundan istifadə edəməliyik müsbət mənada. Osman bəyin elə dediyini mən çox qınayıram, mümkün olası şeydir. Yəni, Müsavat Partiyasının rəhbərinə daxil olan adam Mehriban Əliyev və istənilən yüksək rəhbərinin məmurlarında pozitiv söz deməsi yol verilməzdir. Çünki onlar buna layiq deyirlər və ən dəhşətlisi də o idi ki, həmin o staf yazandan sonra məni daha çox üzən o oldu ki, hörmətli Osman bəydən divanda bir nəfər də soruşmadı ki, Osman bəy, bu nədə yazmışsınız? Əvvəlki sualla bağlı demək istəyirəm ki, Rusiya və İranla onların güclü, təhlükəli dövlətlər olduğuna görə hesablaşmaq zərurəti barədə Tofiq Yaqubunun dedikləri ilə razı deyiləm. Bu, Müsavat Partiyasının mövqeyinə uyğun olan mövqə deyil. Müsavat Partiyası olaraq biz Avropada olan bir çox siyasi təşkilatlarla müttəfiqlik münasibətləri qurmuşuq. Avropada olan 70 siyasi partiya ilə, o partiyaların rəhbərləri ilə şəxsən mənim artıq şəxsi münasibətlərim var. Bilirsiniz ki, Müsavat Partiyası ALDE-nin üzvüdür və bu siyasət Səqəmbərin başqanlığı dövründə başlayıb. Biz bu siyasəti davam etdirmişik və daha da inkişaf etdirmişik. Rusiyada olan iki siyasi partiya ilə bizim çox sıx əlaqələrimiz var. Bu partiyalar Parnas Partiyasıdır ki, onun rəhbəri, Rusiyanın keçmiş başnaziri Kasyanovdur. Şəxsi tanışdığımız və şəxsi münasibətlərimiz var. Digər partiya Yabloko Partiyasıdır ki, onun indiki rəhbəri, əsas qurucusu Yavlinski, indiki rəhbəri isə xanım Slavonovadır ki, onunla da çox sıx əlaqələrimiz var. İran ərazisində də Azərbaycan naminə fəaliyyət göstərən siyasi partiyalarla və siyasi xadimlərlə sıx əlaqələrimiz var. Hakimiyyətin daxilində olan klan davasında iştirak etməyən bəlkə də yeganə partiya Müsavat Partiyasıdır. Biz ümumiyyətlə heç bir hakimiyyətdə olan hər hansı bir qurumla heç vaxt heç bir əlaqə qurmamışıq və belə əlaqələrin qurulması nəinki indi yoxdur. Müsavat Partiyasının bərpa olunduqdan sonraki bütün tarixində heç bir belə bir fakt mövcud olmuyor. Osman Kazımovun dediyi fikir, Müsavat Partiyası başqanının mavini kimi yox, müdafiə etdiyi Müsavat Partiyasının üzvünü həbsdən xilas etmək məqsədi ilə işlədilmiş bir ifadədir. Osman Kazımovun istər YouTube-da, istər Azərbaycanın mətbuatında, saytlarda Azərbaycan hakimiyyəti əleyhinə həddən artıq sərt və onlarla belə qədər güclər və mövqeyi var. Hazırda müxalifət daxilində vəziyyət gərgindir və zaman-zaman biz şahid olub ki, partiyalar arasında partiya üzvlərinin bir-birlərinə müxtəlif söz atmacaları olur və partiya rəhbərlərinin, yəni liderlərin də bir-birlərinə xüsusi simpatiyalarının olduğunu deyə bilmərik.
mən bilmək istəyirdim, siz başqan seçiləndən sonra müxalifət daxilində hər hansısa bir müttəfiqlik yaratmağı düşünürsünüzmü? Və ümumiyyətlə, düşünürsünüzmü ki, müxalifət birləşməlidir? Aha, buyurun. Mən Müsavat Partiyasının başqanı olduqdan sonra düşünürəm ki, Azərbaycanın real siyasi qüvvələri ilə, gerçək siyasi qüvvələri ilə münasibətlər əvvəl olduğu dövrdən daha yaxşıdır. Konkret olaraq Azərbaycan Xalq Cəbhəsi Partiyası ilə normal münasibətlərin, əməkdaşlıq münasibətlərinin qurulmasına nail olmuşuq. Siz qarşılıqlı ittihamlardan danışdınız. Mən əminliklə deyirəm ki, məsələn, Müsavat başqanlığına iddiaçı olan, mənim müsavatlı olan dostlarımdan daha kəskin ifadələri Xalq Cəbhəsi üzvləri tərəfindən işlənməsinin son dövrlərdə şahidi olmuram. Azı bir ildir ki, onlar müsavat əleyhinə bu tipli ifadələr səsləndirmirlər. Ona görə hesab edirəm ki, bu sahədə ciddi irəliləyişlərə nail olmuşuq. Kontaktlarımız var, əməkdaşlığımız var və bu münasibətlərimiz bundan sonra da yaxşılaşacaq. Eyni zamanda Müsavat Partiyasına sığınaraq özlərini müxalifət kimi göstərmək istəyən bir çox qüvvələr var ki, biz bu qüvvələrin bu fürsətdən yararlanmasına şərait yaratmırıq. Ona görə də başqan olaraq mən xeyli dərəcədə bu siyasi partiyalar və onların tərəfdarları tərəfindən də tənqidə məruz qalıram. Bu, onun Azərbaycanda olan ən böyük layihəsi idi. Müsavat Partiyasından başqa heç bir partiya, qeyd edirəm, heç bir partiya, heç bir təşkilat Avropa oyunlarını boykot etmədi və dövlət rəhbərlərini bu oyunlarda iştirak etməməyə çağırmadı. Ona görə də bir vəkilin müdafiə etdiyi bir müsavatçını azadlığa çıxması üçün səsləndirdiyi bir fikrin bu qədər şişirdilməsi təbii ki, xoşməramlı bir mövqə deyil. Təşəkkür edirəm. Deməli, Osman bəylə bağlı sualı hörmətli moderator verdi, mən də cavab verim. Heç cür qane edə bilməz. Mən elə gəlir ki, məncə hakimiyyəti arada bir təmin edirəm və bu mənə əsas vermir ki, mən günlərin birində hakimiyyət haqqında xoş söz deyim. Bir dəfədə, yarım dəfədə olmaz. Bu məsələn bu tərəf. Yenə deyirəm, məhbus sözü orada, çünki məhbuslara yalvarırlar ki, bir dənə əfəz səsər yazar. Avropa oyunlarından bağlı bir məsələni deyim, yaxşı yadmasaldır. Mən israrla, hörmətli vəkil buradadır, mən həbsdə olanda mətbuata yazdım ki, Avropa oyunları boykot edilməlidir. Məhbəsdə olarkən, səhv edirəmirəm, səhv Arzu Abdullayevin vasitəsilə, Almaniyanın federal kanslerinə, Fransanın prezidentinə, Böyük Britaniyanın başnazirinə, bütün Avropa ölkələrinin rəhbərinə məhbəsdə olunla müraciət yazmışam ki, Avropa oyunlarını boykot edin, gəlməyin, məhbəsdə olurlar. Və Müsavat Partiyasına çoxlu ismarışlar göndərmişəm ki, mütləq boykot edilməlidir. Həbsdə olurlar. Son anda elədilər, təşəkkür, amma Nimət bəy mənə gəlir, deyirdi ki, çətindir bu qərarı vermək. Bu məsələn bu tərəfə. Partiyalar arasındakı münasibətlə bağlı. Mən bu məsələdə bəlkə də sizə çox qeyri-təvazökər görünəcəyəm və cəsarətlə deyirəm, bir halda ki, mən namizədim, özümü tərifləməliyəm. Mənə gəlir ki, Azərbaycanda yeganə siyasətçiyəm ki, müxalifətin birliyi üçün əzəli gündən çalışıram və çoxlardan fərqli olaraq mikrofonu uzadanda, diktofonu uzadanda birlikdən danışıb, daxili müzakirələrdə ayrı söz demirəm. Üzdə nə demişəm, daxildə də onu demişəm. Başqa heç nə deməmişəm. Başqa heç nə deməmişəm. Çox təəssüfdir. Baxın, biz Ermənistandan misal gətiririk. Yəni, Paşinyandan misal gətiririk. Bu, o anlamamı gəlir ki, biz Paşinyan adamıyıq, Ermənistanın adamı. Müqayisə üçün. İstəyirsiniz əlavə vaxt verin, sizin vaxtınızdan. Deməli, mənim həmişə deyilək, sən xalq şəbəsin. Tərifləyirsən, təbliğ edirsən, bir kəlmə deyilə söz deməmişəm. Sadəcə olaraq, mən Azərbaycanda real müxalifət olaraq onu göstərirəm və deyirəm ki, biz onunla əməkdaşlıq eləməliyik. Bu qədər sadə məsələni çox insafsızcasına ərifirib, məni Əli Kərimin Xalq Cəbhəsinin təbliğatçısı kimi təqdim edirlər, işlərini yaradığına görə. Baxın, 2000-ci ildə Xalq Cəbhəsi iki yerə bölündü, onda rəis olunucu keçirildi. Mən dedim ki, biz bu parçalanmada iştirak eləməməli. Tərəflərdən heç birini tanımayaq, deyək ki, qardaşıq işləyək, siz öz aramızda çözdür. Əgər tanımaq məcburiyyətində isə biz bu tərəfi tanımalıyıq. Bizsə o bir tərəfi tanıdıq. İllər keçdi,
biz KHCP'yle her hansı bir iş birliğinde olmuşuz, seçki, miting, hamısını o tanımadığımız partiyle eləmişik. Demek ben haklıydım da, ben deyirdim ki, real siyasetle başlayalım. Ben müsavadın başkanı olsam, müxalifətin birliği, dərk edilmiş zəruriyyət kimi, vacibat kimi qəbul olunacaq da kövrə, seçki ərəfəsində, seyid not baskısı altında, cəmiyyətin baskısı altında, sosial, ictimai sipariş altında yox, dərk edilərək olacaq, mümkün olacaq, mən buna şübhə eləmirəm. Və hakimiyyətin də ən çox narahat olduğu budur. Mən həbs olunanda, hökumətdən mənə gəlirlər, deyirlər, sənin nə işinə qalır? Birlik. Sənin çıxmaq şansların var, get müsabatda məşğul ol, müsabatda hakimiyyətə gətir. Birlik söhbətini unut. Çox təəssüf ki, bu sözləri mənə partiyamızda da israrla davamlı deyirlər. Mənim bu əməkdaşlıq məsələsi də elə bir sualdır ki, Pusanın polis rəisindən soruşsan ki, rüşvət almışsan ömründə, deyir ki, heç kəs alan da deyir, almamışam, almayan da deyir, amma indi almayan polis rəisi yoxdur əslində. Və yaxud sizdə bu dusaqları işgəncə verirlər, hamısı deyir ki, yox, işgəncə verirlər. İndi bütün siyasətçilər, müxalif siyasətçilər təbii ki, belə bir sualın qarşısında əməkdaşlığa tərəfdən olduqlarını söyləyirlər. Amma, valla, Həzrət Abbas haqqı, mən doğrudan əməkdaşlığın tərəfdarıyam. Sadəcə, bərabər hüquqlu əməkdaşlığın tərəfdarıyam. Müsavat partiyasının yenidən güclü olması, yenidən əzəmətli olması və bunun müqabilində bərabər hüquqlu, istəndən siyasi partiyayla bərabər hüquqlu əməkdaşlıq Azərbaycan müxalifətinin, müxalifə təşkilatlarının qaçılmaz bir zərurətidir. Bundan qaçmaq mümkün deyil. Qaçmaq olaraq, amma ortada bir nəticə olmaz. Amma mən hesab edirəm ki, bu məsələdə Müsavat Partiyası yetərincə sərbəst salınmalıdır. Yəni, ola bilər ki, bir məsələdə bizim mövqələrimiz Milli Şura və Xalq Cəhbəsi ilə üst-üstə düşdün və onlarla əməkdaşlıqdır. Bir məsələdə Real Partiyası ilə üst-üstə düşdün, onlarla əməkdaşlıqdır. Və bunu əsasən bir funksional əməkdaşlıq, seçkilərdə blok şəklində iştirak eləmək olar, mitingdə birgə təşkil edib iştirak eləmək olar, özünü uzun müddətli belə bağlamaq o qədər də uyğun deyil mənə belə. Çünki belə bir mübahisələr yaranır, Müsavat Partiyası hesab edir ki, miting keçirmək lazımdır, qarşı tərəf deyir ki, yox keçirmək lazımdır və yaxud o tərəf deyir ki, miting keçirmək lazımdır. Yəni, belə müxtariyyət, sərbəstliyi qorunub saxlamaq şərti ilə həllindici məqamlarda fikirlərimiz üst-üstə düşən təşkilatla əməkdaşlıq eləməkdən başqa çarələrimiz yoxdur. Çox sağ olun. Deməli, növbət sualım. Bir qayda olaraq iqtidar müxalifət partiyalarını maliyyə məsələləri ilə bağlı iddiam edir. Hətta hüquq müdafiəçilərinin siyasi məhbus hesab etdiyi şəxslərdən biri müxalifət partiyasına maddi yardım etməklə çirkli pulları yumada ittiham olunaraq həbs olunmuşdu. Belə bir mən bilmək istəyərdim, Müsavat partiyasında hər hansı bir maliyyə əməliyyatları, yəni maliyyə hərəkətləri olurmu? Məsələn, məvaciblər, üzvlük haqları, iyanələr və bu partiya daxilində yetərincə, yəni şəffaflıq var mı bu məsələdə? Yad gəlmək sizdən var. Deməli, pul elə şeydir ki, maliyyə elə şeydir ki, mütləq şəffaflıq olmalıdır. Əks halda söz söhbəti olacaq. İlini xatırlamıram, bir dəfə İsa bəy məni çağırdı ki, Doğru bəy, bizim maliyyə vəziyyətimiz çox gərgindir, partiya batır, kommunal xərcləri ödəyə bilmir, digər problemlərimiz var. Yəni, partiyanın maliyyə işini sən üzərinə götür, dedim, Müsa bəy, mən heç bunun mühasibatlıq nə olan şeydir, əlmə heç 100 manatdan artıq pul dəymir, mən bu işi necə görə bilərəm, dedi, sənə güvənirəm, başladım. Mən başqan tapışırıb və partiyanın maraqlarıdır, mən başladım bu işi və iyanələr, üzvlük haqları bir sıçrayış oldu. Sıçrayış oldu o həddə qədər ki, yuxarıda dəhlizi təmir elətdirdim, burada texnik işçilər vardı, onlar ancaq elə belə fədəkarçasına gəldi. Yavaş-yavaş 50 manat maaş verdik, sonra qaldırdıq 80, yəni o üzvlük haqları və xırda iyanələrlə. Hər ayın sonunda o maliyyə hesabatını 4 nüsxədə çap etdirirdim. Birini İsa bəy stolun üstə, birini Arif bəyin stolun üstə, birini Zöhrə Mərəbinin stolun üstə, biri də özümdə qalırdı. Bu qədər gəlib,
Bu qədər də xərclənib. 2 manat 50 qəpik süpürgə alınıb, 8 manat kartric alınıb, su pulu bu qədər ödənilib belə. O hesabatlıq mən həbsə düşəndən sonra bitdi və təəssüf ki, müsavatda o hesabatlıq yoxdur. Mən də istərdim, heç kəs mənə sənət göstərmədi. Təbii, müsavat partiyasının siyasi partiya kimi üzvlüyə haqqı toplanır, iyanələr toplanır, amma düzün nə qədər toplanır, bunun Arif bəyin cavab versə daha yaxşıdır. Mənim bu sahədə çox geniş bilgilərim yoxdur, ona görə də geniş cavab verə bilməyəcəyim. Yaxşıdır, bunu vaxtımı daha çox bilgilərim olan sual üçün saxlayayım. Amma onu deyə bilərim ki, divan iclaslarında iştirak etdiyim müddətdə heç vaxt bu üzvlük haqlarının nə qədər toplanması, nə qədər xərclənməsi ilə bağlı heç bir hesabata rast gəlməmişəm. Tofiq bəy onun Anar Yusufoğlu'daki kimi vaxtını saxlayayım. Tövbə onun maliyyə məsələlərinə baxması ilə əlaqədar tarixçəni danışdı. Bu çoxdan olub, ola bilər ki, unudur. O məni inandırmışdı ki, o bu işi görə bilər. Mən də İsa bəyi uzun müddət inandırdım ki, Tövbə bəy bu işi görə bilər. Ondan sonra Tövbə bəy bu işi ona həvalə olundu. Yəni, əslində məsələ bu şəkildə baş verib. Maliyyə hesabatları, maliyyə məsələləri ilə bağlı mən onu deyə bilərəm ki, Müsavat Partiyası yeganə partiyadır Azərbaycandakı. Hətta hər hansı bir beynəlxalq təşkilatlarla qrant əlaqələri belə yoxdur. Müsavat Partiyasının hakimiyyət daxilində olan hər hansı bir qruplarla, dəstələrlə hər hansı bir maliyyə bağlantıları yoxdur. Müsavat Partiyasında maliyyə məsələləri ilə əlaqədar hər hansı pozuntuya yol verdiyi üçün hələlik heç kəs, hətta Azərbaycan hakimiyyətinin istintaqına cəlb olunmuyor. Çünki Azərbaycanda əslində hamı bilir ki, Müsavat Partiyasında hər hansı maliyyə fırıldaqları yoxdur. Bu çox ciddi bir məsələdir. Məsələn, bugünkü bu tədbirin keçirilməsinə Müsavat Partiyasının təxminən 200 manat xərci çıxır. Kimsə 20 manat verir, kimsə 50 manat verir, nə bilim 15 manat deyirsən, öz pensiyasından Gülağa bəy verdi və s. Yəni, Müsavat Partiyasının maliyyə işləri bu şəkildə həll olunur. Əvvəlki dövrlər vardı, yəni 90-cı illərin sonu, 2000-ci illərin əvvəllərində Müsavat Partiyasında bir 30 nəfərə əmək haqqı verilirdi, üzül haqqı verilirdi, iyanə verilirdi, indi dövr başqadır. Yəni, indi üzül haqqı verənlərin sayı azdır, işləyənlərin sayı azdır, bu istiqamətdə hansısa fəaliyyət göstərmək imkanları olan adamların sayı azdır. Ancaq Müsavat Partiyası maliyyə hesabatı verir, biz 6 aydan bir səhv edə biləmsə Vergilər Nazirliyinə, eyni zamanda Mərkəzi Seçki Komissiyasına maliyyə hesabatları verilir. Partiyanın məclisində və divanında da maliyyə hesabatları verilib və bu məsələlər də bağlı Müsavat Partiyasında tam şəffaf bir vəziyyət mövcuddur. Hələ müsahibəsində deyildi ki, İsa bəyin başqanlıqdan getməsi və yerinə başqa bir başqanın gəlməsi o demək deyil ki, İsa bəy partiyanın siyasətinin müəyyənləşdirilməsində və idarə olunmasında iştirak etməyəcək. Və ötən seçkidən sonra bir çox müsahibəçilər və qeyri-müsahibəçilər Arif Hacımını itham elədilər ki, o qərarları İsa bəyin razılığı ilə verir. Mən sizdən soruşmaq istəyirdim. Bugün Müsavat Partiyasında sizcə İsa bəyin Arif bəyə hər hansısa bir rəyində təsiri varmı? Və yeri gəlmişkən, bildiyiniz kimi dünən İsa bəy rəsmi olaraq açıqladı ki, o Arif Hacımını dəstəkləyir. Sizcə Müsavat Partiyasında İsa bəyin dəstəkləmədiyi bir şəxsin başqan seçilmək şansı varmı? Yad gəlmək sizdən başlamaq. İsa bəy aydın məsələdir. Müsavat Partiyasında çox böyük nüfuza malik olan insandır. Mən 22 il partiyanın başqanı olub, partiyanı Azərbaycanda bərpa edən şəxs olub, əsas şəxs olub, belə deyə başqalarının da zəhmətinə hörmət, iti hörməti yaddan çıxarmayaq. Və təbiidir ki, bir çox hallarda üzvlərin İsa bəyin mövqeyinə, İsa bəyin sözünə şübhəsiz yanaşmalı.
bir çox məsələlərdə tərəddüd edirlərsə, İsa bəyin mövqeyinə baxırlar ki, görürsən İsa bəyin nə deyəcək. Əgər hər hansı bir tənqidi fikirlər səsləndirəndə belə biz qurultay nümayəndələri ilə görüşlərimizdə də onu sezmişik, bəzən soruşurlar ki, bəs əgər sizin dedikləriniz bu haldan həqiqətdirsə, bəs o zaman İsa bəy niyə dillənmir, İsa bəy niyə reaksiyonlidir? Yəni, bu insanlar üçün İsa bəyin yanaşması bir absolut həddədə təsir. Bir qədər, o qədər də xoşa gələn hal deyil, insanlar daha müstəqil surətdə tənqidi yanaşmalıdırlar, amma fakt bundan ibarət. İsa bəyin Arif Bey dəstəkləməsi ayrı məsələdir ki, bu qurultay öncəsi həddindən artıq böyük amildir. Və İsa bəyin dediməsi ki, Arif Bey onsuz da qalib gələcək və yenə də üzvləri çağırması ki, səs verməyə düzüldür. Mən anlamadım, buna nə zərurət var idi. Tutalım Arif Bey öz hesabına, tutalım səslərin üçlü ikisi hissəsini toplayıb qalib gələcək isə. Bu çox normal bir görüntü olardı da, mövcud başqan 60% səs toplayıb qalib gəlib tutalım. İndi İsa bəy insanları çağırmaqla bir 90% yaxfason bir rəqəmə nail olmaq istəyir, yəni nəyə lazım idi bu seçkilərin bütün nəticələrin çox şübhə altına salıb. Çətin olacaq təbii. Vaxtınız yekunlaşır, əlavə vaxtınız var, istəyirsiniz əlavə. Buyurun. Çətin olacaq təbii, İsa bəyin dəstəyi olmadan və yaxud heç olmasa İsa bəy bir tərəf qalmadan qalib gəlmək. Amma mən yenə də əlimdən, mən hesab edirəm ki, müsavat partiyası ciddi dəyişikliyə ehtiyacı var. Əgər bu dəyişiklik baş verməzsə, müsavat partiyasını yaxşı heç sən gözləmir. Və buna görə də həmin o yaxşı olmayan prosesləri kənardan izləyərkən, heç olmasa özümdə bir rahatlıq hiss etmək istəyirəm ki, mən əlimdən gələn elədim, də seçimi müsavatçılar elədilər, artıq bu mənim günahım deyil, müsavatçıların öz seçimidir. Bu qədər. Deməli, İsa bəyin Arif bəyə təsir etməsi haqqında deyilənlər yalandır. Arif bəy kifayət qədər sərbəst müsavatın müstəqil başqanı olub, hamımız Arif bəyə təsir etməyə çalışmışıq. Öz nüfuzunu, səlahiyyətimiz çərçivəsində bu normal bir şeydir. İsa Qəmbərin Arif bəyin namizədliyini müdafiə eləməsi tamamilə demokratik bir məsələdir. İsa Qəmbər Müsavat Partiyasının üzvüdür, qurultay nümayəndəsidir və hər bir öz istənilən namizədin lehinə və lehinə təbliğat apara bilər. Burada qəbahətli bir şey yoxdur, tamamilə normaldır. Onsuz Arif bəyin seçilmək şansları mən yüksək görürdüm, amma bu İsa bəyin dəstəkləməsi mənə biraz əlavə güc verdi. Mən düşündüm ki, İsa bəyin o dediyində qeyri-səmimi bir yer var idi ki, keçən dəfə mən bunu bu səbəbdən eləmədim, bu dəfə isə bu səbəbdən eləməliyəm. Mənə elə gəlir ki, hiss elədi ki, vəziyyət arzulanan kimi olmaya bilər, hər ehtimala qarşı bu dəstəyə yazdı. Yenə deyirəm, haqqıdır, hüququdur. Və axırda bir məsələdir deyib, burada tam məsuliyyətlə deyirəm. Bax, elə Arif bəylə bir çox məsələrdə o qədər fikrimiz açılanır ki, mən heç bir halda nə Arif bəyə, nə İsa bəyə, nə yanımda oturan heç kəsə deməmişəm ki, maliyyə işləri mənə həvəl edir. Mənə İsa Qəmbər boynuma qoy bu işi, ilk dəfə o söhbəti onunla işləyir. Mən Müsavat Partiyasının başqanı olmadığım dövrdə digər siyasi partiyaların, siyasi təşkilatların nümayəndələri Müsavat Partiyasının xoşlamadıqları, qərarları ortalığa çıxanda deyirlər ki, bu qərarlar Arif Acılının təsiri ilə qəbul olunub. İndi mən Müsavat Partiyasının başqanıyam, deyirlər ki, Arif Acılı Müsavatın qərarlarının qəbul olunmasını öz iradəsi ilə həll etmir. Sözün ikinci hissəsində həqiqət var. Yəni, Müsavat Partiyası elə bir qaydalarla idarə olunur ki, orada Arif Acılının iradəsi həll edici rol oynamır. Arif Acılının iradəsi ona hörmət edən, onun nüfuzuna inanan, onun təcrübəsinə inanan adamların mövqelərinə təsir edir. Ancaq Müsavat Partiyasının rəhbərliyində kifayət qədər öz fikirlərini sərbəst şəkildə ifadə etmək imkanlarına malik olan adamlar var və bütün məsələləri biz müzakirə edirik. Kollegial olaraq Müsavat Partiyasının divanında bu məsələlər həll olunur. Müsavat Partiyasının məclisində bu məsələlər həll olunur. İsa bəyin bu məsələlərlə bağlı yazdıqlarına mən çox yüksək qiymət verirəm və hesab etmirəm ki, bu yalnız müsavatda keçirilən bu başqan seçkilərinə aid olan məsələlərdir. Hətta əgər yaxşı, təcrübəli adamlar bunu diqqətlə bir daha oxusalar, görərlər ki, Arif Acılıya səs vermək məsələsi yalnız Müsavat Partiyasının daxilində gedən bu qurultayla bağlı olan bir məsələ deyil. Daha böyük məsələdir, daha qlobal məsələdir. Ona görə də
İsa Bey'in benim fəaliyyətime bu cür değer verməsini mən çok ciddi bir mesele, bir tarixi hadisə hesab edirəm. Çünkü İsa Qəmbərin Azərbaycan üçün tarixi bir şəxsiyyət olduğunu və indiyə qədər gördükləri işdən daha büyük işleri bəlkə də bundan sonra görəcəyini düşünürəm bu qənaətdəyəm. Konkret olarak partiyadaki vəziyyətlə bağlı məsələyə gəldikdə isə İsa Bey məni müdafiə etməzdən əvvəl də xeyli dərəcədə bu məsələnin mahiyyəti bilinirdi. 10 saniyə var. 11 saniyə. Deməli, dünən burada toplantı keçirildi İsa Bey'in yazısından əvvəl. 100-dən artıq qurultay nümayəndəsi iştirak edildi. Və rayonlarda görüşlər keçirmişik. Hər üç namizədin görüşləri olub. Partiya üzvləri çəkinmədən öz mövqələrini bildiriblər, deyiblər və mənə gəlir ki, tək mən yox, mənim oponentlərim də bu seçkilərin nəticələrinin necə olacağını çox yaxşı bilirlər. Mən sizə soruşmaq istəyirdim, bir-birinizə hər hansısa bir sualınız varsa, belə bir hüququnuz var. Yox, bir şey qalırım. Var, sizdə iki dəqiqə yaxın vaxtınız var. Sizin suallarınız var mı? Yox, sualım, indi verirəm sualımı. Deməli, müsabatı səhv... Gələcəkdə vermək ona da... Hə, bir tənə... Siz yekunlaşmağa doğru gedəndə biz xəbərlərdir. Deməli, 8-ci qurultaydan sonra Müsabat Partiyası prezidentliyə namizəd kimi İsa Bəyi təsdiqlədi. Mən soruşmaq istəyirəm, obyektiv səbəbləri çıxsaq, hansı hallarda İsa Bəyin namizədliyi dəyişə bilər və siz başqan seçilsəniz, özünüz prezidentliyə namizədliyinizi verməyi düşünürsünüz? Arif Bey, sizdən başlayalım. Mən demək olar ki, Azərbaycanda çox az sayılı partiya rəhbərlərindən biriyəm ki, hələlik prezidentliyə namizədliyimi irəli sürməmişəm. Müsavat Partiyası hesab etsə ki, Müsavat Partiyasının prezidentliyə namizədi mən olmalıyam, mən prezidentliyə namizədliyimi irəli sürəcəm. Mən bilmirəm, bundan əvvəlki qurultayın qərarı nə vaxta qədər qüvvədər, yəni İsa Bəy rəsmən bizim prezidentlər namizəddirmi? Amma mənim düşüncəm belədir ki, partiyanın prezidentliyə namizədi partiyanın sədri avtomatik olmamalıdır. Ola da bilər, ol qədərdir. Çünki cəmiyyət səs verəcək. Bax, oramız Yunus biz primers məsələsini qaldırmışdı, səhv deyirdi. Partiya daxilində mümkündür, ehtiyac yoxdur. Partiya daxilində ən güclü primers ilə qurultayın səs verməsidir. O adam eşitir, o fərqini hiss edə bilmir. Mən hesab edirəm ki, Müsavat Partiyası namizədliyini irəli sürmək məcburiyyəti qarşısında qalsa, yəni prezidentliyə, mütləq bunun bir yolunu tapıb həmin namizədin cəmiyyətdə nə qədər nüfuzlu olmasını müəyyənləşdirməkdir. Çünki bu dəfə təkcə müsabaqlar yox, cəmiyyət, vətəndaş, seçicilər səs verəcək. Necə ki, bunu Amerika deyirlər. Ola bilər, partiyada nüfuzum çoxdur, tərəfdarım çoxdur, bilməm vaxtım var, bir nümunə izah edin. Məsələn, adam ola bilər ki, bir kənddə bələdiyyə sədri seçilə bilməsin, amma çox rahatça Respublikanın prezidenti seçilsin. Kənddə iki nəsil yaşayır, Qaravəllilər, Əlivəllilər. Əlivəllilərlə Qaravəllilər düşməndilər, biri çoxdur, biri azdır. Oradan olan namizədə səs vermirlər, adam kəndin bələdiyyəsinin sədri ola bilmir. Amma adamın ölkədə nüfuzu çoxdur və ölkənin prezidenti seçilə bilər. Ona görə o anlama gəlmir ki, sən kəndində bələdiyyə başqanı seçilə bilmirsən, necə ölkənin prezidenti ola bilərsən. Ona görə düşünürəm ki, biz, mən başqan oldum dövrlər, prezidentliyə namizədi müəyyənləşdirmək istəsək, çalışacağım ki, biz ictimai rəyi nəzərə alaq. Mən Ağrıq Bəyin iddiasını bir zaman vermək istəyirəm ki, və əminliklə deyirəm ki, Müsavat Partiyasının heç bir məclis iclasında, divan iclasında maliyyə hesabatı verilməyib. Bu prezidentliyə namizədliklə bağlı isə, onu demək istəyirəm ki, hal-hazırda qeyri-adi bir şey baş verməzsə, bu xosmaşor bir şey baş verməzsə, 2025-ci ildə prezident seçkilərinin olması nəzərdə tutulur. Müsavat Partiyasının o zamana qədər növbəti qurultayda baş tuta bilər. Düzdür, təbii könül istəyir ki, Azərbaycanda siyasi proseslər elə geçsin ki, o Fox-Maşox situasiya yaransın və
növbədən kənar prezident seçkiləri olsun. Amma hər halda bugünləri vəziyyət bundan ibarətdir. Ona görə mən hesab edirəm ki, növbəti qurultayda prezidentliyə namizədliyimizi irəli sürməkdənsə, bu səlahiyyətləri partiya məclisinə vermək və həmin seçkilərdə tutan növbədən kənar seçkilər şəraiti yaranarsa, məclisin daha operativ qədər qəbul etmək səlahiyyəti olsun, o siyasi situasiya uyğun olaraq. Mənə belə gəlir ki, bu daha optimal variant olur. Demək, Arif bəyin ötən başqan seçkisi zamanı mən yaman öyrənmişsiniz. Kifayət qədər səsküylü oldu, yox, hər üçünüz öyrənmiş. Kifayət qədər səsküylü bir seçki oldu. Seçkidən sonra partiyadan gedənlər oldu, partiyanı tənqid edənlər oldu. Mərhum Burğun Əyyubun açıqlamaları var idi ki, Arif bəy bəzi bölgələrdə özünü seçicilərlə görüşdə deyildi ki, məni İsa bəyə dəstəkləyir, siz məni səs verin. Daha sonra deyildi ki, Arif bəyin tərəfdarları qurultay nümayəndələrini qarşısına kəsib, deyir ki, İsa bəy Arif bəyə dəstəkləyir və o bildirirdi ki, İsa bəyə bu haqda deyəndə İsa bəy demişdi ki, məsələn, çox şişirməyin. Vurğun bəyin o vaxtki ittihamlarına partiyanın cavabı təxminən belə oldu ki, qurultaydan öncə, pozuntular var idisə, qurultaydan öncə bu haqda məlumat verilməli idi. Sizdən soruşmaq istəyirəm, bu təşviqat vaxtı hər hansı bir pozuntulara rast gəldinizmi, rəqibinizin xeyrinə, sizin zərərinizə olacaq, hər hansısa bir qeyri-bərabər şərait və yaxud da namizədliyinizi irəli sürdüyünüz vaxtdan bu yana hər hansısa bir qeyri-etik davranış, belə hallarla rastlaşmışsınız mı? Buyurun, Yadigar bəy. İsa bəyə hesab olsun, bu gecə o bəhanəni ortadan qaldırıb, bu dəfə deyə bilməyəcəyik ki, belə oldu və İsa bəyə dəstəklədi, İsa bəyə dəstəkləmədi. Yəni, İsa bəyə bu dəfə öz səlahiyyətlərindən özü istifadə elədi, gömbun. Bu nümayəndələrlə bağlı isə, düzdür, bizim bir obyektiv səbəblərdən, maliyyə, texniki, nə bilim, axtamobil, nəqliyyat, belə-belə səbəblərdən hər yerdə seçkilərin yığıncaqları müşahidə etmək imkanımız olmayıb. Amma imkanımız olmayıbsa, deməli, bu təqsirsizlik prezumsiyası əsasdır. Ona görə belə bir faktımız, belə bir əsasımız yoxdur, deyək ki, hansısa yerdə ciddi qanun pozuntuları ilə insanlar seçiliblər və yaxud da o seçimlərə rəhbərlik tərəfindən təsir göstərilir. O barədə bizim əlimizdə belə bir, mənim əlimdə şəxsən belə bir fakt yoxdur. Deməli, keçən seçkilərdə mən Quba Dibadoğlu'nu müdafiə edirdim, həbsdə idim. Eşidən kimi Arif bəy qalib gəlib. Oradan ismar olmuşam, Arif bəy təbrik eləmişəm qələbəsini. Münasibətilə və hamını birləşib, yenidən müsabiqə ilə ələ parmağa çağırmışam. Bu bir. Bu təbulat kampaniyasında partiyanın inzibati strukturu maksimum bizə yardımcı olubdur. Necə Arif bəy eləcə də bizə heç bir fərq qoymuyubdur. Hansı rayon təşkilatının sədrinə zəng eləmişik, görüşüb gəlirik. Sağ olsunlar, bütün imkanlardan yararlanıb, sorğu formasında ki, bizim görüşümüzdə daha çox gələnlər olur. Bu sahədə heç bir şikayət yoxdur və təşkilat komitəsində deyib ki, partiyanın bütün belə texniki resursları bütün namizədlər üçün açıqdır, kimlədən ötürü istəsə istifadə edə bilər. Yəni, bu sahədə heç bir şikayətim yoxdur. Qudusuraq da bunu, bu məsələlərlə əlaqələndirmək fikrim yoxdur. Suala görə təşəkkür edirəm. Çünki bu sualı ötən qurultay ərəfəsində Təşkilat Komitəsinin o vaxt sədri olan İsa Qəmbər Təşkilat Komitəsinin bütün üzvlərinə vermişdilər və sonradan qurultaydan əvvəl hansısa pozuntular olduğunu iddia edənlərin hər biri də o təşkilat komitəsinin üzvü idilər. Qurultayda bütün prosedurlar başa çatdıqdan sonra Quba Dibadoğlu'nun alovlu təbliğatçılarından biri olan Hikmət Acizadə səs sayma prosesi zamanı qurultayda çıxış edərək bildirmişdi ki, Azərbaycan tarixinin ən şəffaf, ən demokratik seçkiləri keçirilir və digər siyasi partiyalarda Azərbaycan hakimiyyəti də bu seçkilərdən öyrənməlidir. Ancaq təəssüf ki, seçkilərin nəticələri elan olunduqdan sonra başqa fikirlər ortalığa çıxdı. Ancaq yaxşıdır ki, burada mətbuat qarşısında bugün bu fikirlər səsləndirilir.
Biz çalışacağız ki bu Azerbaycan tarihinin en demokratik, en şeffaf seçkileri olsun. Mən sizə sonuncu sualdan əvvəl bir hərənizə, yəni ayrı-ayrılıqda ünvanlanmış bir sual verəcəm. Deməli, siyasətçi siyasətlə məşğul olan peşəkar insandan əlavə həm də bir şəxsiyyətdir və şəxsiyyət isə bir xarakterə malikdir və bu xarakter də onun işində, iş stilində özünü göstərir. Birinci Tofiq bəydən başlamaq istəyirəm. Tofiq bəy, siz həbsxanadan çıxandan sonra yadda qalan müsahibələrinizdən biri də keçmiş Səniyyə Naziri Əli Həsənovla bağlı idi. Üzr istəyirəm, Əli İnsanovla bağlı idi. O da olar məhbusdur. Siz Əli İnsanov haqqında danışanda sizdən istat verəcəm. Deyirsiniz ki, o mənə həbsxanada çox kömək edib, o bu ölkədə dünya səviyyəsinə çıxacaq, Azərbaycan elmini dünyada təmsil edib, tanıda biləcək təhlük adamlardan biridir və o adam Azərbaycan üçün fəxirdir. Daha sonra da onun liderlik keyfiyyətləri ilə bağlı danışırsınız. Mən sizdən soruşmuyorum. Məsələn, deyirsiniz ki, mən onun liderinin, xarizmasının olduğunu düşünürəm. Çünki belə sual verilmişdir sizə, o vaxt belə bir mövzu var idi onun liderliyi ilə bağlı. Və mən sizdən soruşmaq istəyirəm ki, sizcə, yəni uzun illə özünüz də həbs həyatı yaşamsınız və həmişə deyirsiniz ki, bu xalqı sərvətini talayır bu rejim və sizə və digər siyasi məhbuslara günahsız yerə həbs olunublar. Bilmək istəyirəm, necə düşünürsünüz? Sizcə bu sadaladığınız rejimin yəni bünövrəsini qoyan şəxslərdən biri sayılır Əli İnsanov. Əli İnsanov haqda belə xüsusi bir simpatiyayla, heyranlıqla danışmağınızı necə izah edərdiniz? Çox təəssüf ki, o qədər aydın mətindən belə fərqli nəticə çıxardırsınız. Həbsdə kim düşür, orada yardım edirlər, köməklər, dəstək olur. Mən həbsxana həyatından yazmışam, arxasını deməliyiz. Bəli, Əli İnsanov gücünü alimdir, ağciyər dəstəkləri üzrə dünyada tanınmış, həqiqi akademikdir, ümumi dünya səhiyyə təşkilatının rəhsəl heyətinin üzrü olubdur, icraiyyə komitəsinin üzrü olubdur. Həbsxanada da hamı gələndə yardımlaşır, köməkləşir, yer, yatmaq, durmaq, getmək. Onları demişəm, Əli İnsanovda xarizmatik bir adam olduğunu ilə həbsxanada görünürdüm, nüfuzu var, ondan hesablaşırıq. Bu mənada demişəm də, deməmcəm ki, o mənim liderimdir, mən onu bizə partiya sədri seçirəm, ya o bizim xilaskarımızdır. Mən konkret bir kontekstdə həbsxanada tanış oldum, Əli İnsanov haqqında danışmışam və dediklərimi də üstə dururam ki, o xarakterləri, o keyfiyyətləri malik insandır. Və Azərbaycan çox fəxrlə düşünür. Elmi cəhətdir, bax, orada yenə deyirəm. Bilməm, indicə bu dəqiqə Yeni Çağ qəzeti mənə bir müsahibə götürübdür. İsa bəyin, Arif bəy dəstəkləməsindən, bax, incə yazışıram. Götürüb yazıb ki, Tofiq Yaqublu deyir ki, bu nə bilim, İsa bəy baskı edir, deyir. Heç elə bir söz deməmişəm. İsa bəyin, Arif bəy müdafiə eləməsindən bağlı, indi burada nə dedim, 7-8 dənə qəzetə müsahibə vermişəm, hamısı özür demişəm, tam demokratik adımdır, normal adım. Götürüb ayrıca yazıb, mən bilməm orada kim nə yazıbdı, Əli İnsanov insan haqqında, bir məhbus haqqında danışmışam, onun alimliyini də şübhəz adda almıram. Amma mən siyasi lider, siyasi xarizmatik lider zədə elə söhbət deməmişəm ki, mən Rəsul Zadəçi o yapıb olanlardan biri. Çox sağ olun. Yadigər bəy, sizdən soruşmaq istəyirəm. Vurğun Əyyubun Müsavat Partiyasından çıxarıldıqdan sonra bir açıqlaması var idi ki, mən həyatım boyu, daha doğrusu qurultaydan sonra bir açıqlamanı vermişdi. Yəni, həyatım boyu heç yaddan eşitmədiyim təhqirləri müsavatda bir kiçik qrupda olsa onlar tərəfindən şərə, böhtana məruz qaldım. Siz də bugün təxminən eyni açıqlamaları həm müsahibənizdə daha əvvəl demişdiniz, həm də indi bildirdiniz ki, müxtəlif şər kampaniyalardan məruz qalmışsınız. Amma həmin vaxt, yəni siz düzdür, həbsxanadaydınız Vurğun bəy Müsavat Partiyasından çıxarılanda, həbsxanadan çıxandan sonra da, yəni bu onun çıxarılmasına bir etirazınızı biz eşitmədik və həmin vaxt Arif Hacılının mabini kimi siz deyirdiniz ki, partiya daxili demokratiyanın vəziyyəti ilə bağlı bildirirdiniz ki, Müsavat Partiyasında hər hansısa bir tənqidi fikirlərə görə kimisə cəzalandırılması mümkün deyil. Yəni, belə bir şey ola bilməz. Amma bugün Vurğun bəyin dəfnində siz bir status yazdınız ki, onu üzvlüyü haqqına görə çıxaranlar da dəfn deyildi.
Mən bilmək istəyirəm, yəni həmin vaxtki susqunluğunuzla bugünkü o kimlərisə qınamağınız arasındakı təzadı nə ilə izah edə bilərsiniz? Təşəkkür edirəm, mən yaxşı sualdır. Bizim mən ali məsələ deyim, informasiya məhdud idi və əsasən yanıma gedib gələnlərdən soruşurdum məsələni və Elman bəy, mənim hüquqlarımın müdafiə komitəsi sədri gələndə və mən ona etirazımı bildirdim ki, bu qəbulçu bir məsələdir, bu buna yox kimi tanınmış bir insanın üzvlüyü haqqına yola partiyadan çıxarılması. Elman bəy mənə dedi ki, bəs özəyin qərarını ləğv olunacaq. Düzü, mən sonradan da izləyə bilmədim. Mən də hesab etdim ki, əgər yəqin ki, belə bir qədər varsa, yəqin yerini yetirilib. Mən uzun müddət elə bilir, hətta həbsdən çıxandan sonra elə bilirdim ki, Orxan bəy bərpa olunub, sadəcə olaraq özü gedib yanına partiyaya. Yəni, yanaşma bundan ibarət idi. O qarşılıqlı təhqirlər qılan isə 2014-də mən dəfələrlə demişdim ki, nə yaxşı ki, 2014-cü ildə həbsdə olmuşam və o prosesdə iştirak edə bilməmişəm, etməmişəm daha doğrusu. Və bugün bunun da nəticəsində belə bir vəziyyət yaranım ki, partiyadan gələnlər də mənə bir hörmətlə yanaşırlar, çünki o prosesdə olmamışam. Amma bugün dediyiniz kimi həmin hadisələrlə özüm qarşılaşdım. Vaxtı ki, hətta mübarizə apardığım bir hala qarşıydım. Məsələn, vaxt var idi 2012-ci ildə, 2013-cü ildə. Belə bir halla qastlaşmışdı ki, təbliğat aparılırdı. Müsavat Partiyasının başqanı Türk olmalıdır, Arif Acılı Avardır. Buna görə də Müsavat Partiyasının başqanı ola bilməz. Səxavət Əli Soyun da bir bağda məqaləsi var idi başqanlığa namizi. O zaman mənim reaksiyam ondan ibarət idi ki, Müsavat Partiyasının başqanı Azərbaycanın istənilən vətəndaşı ola bilər. Bu Müsavat Partiyası adına çox böyük xəcalətdir kiminsə bu şəkildə yanaşması, etnik məsələni qabartması. Vaxtınız istəyirsiniz, əlavə olmalıdır, deyəsən. Amma bugün hətta mən yenə də özüm bundan qastlaşıram ki, güya ki, yadigar sağlıqlı talışdır və buna görə də müsabət başqanı ola bilməz. Necə olur, yadigar sağlıqlı başqan mavini ola bilir, tutamı olma başqan ola bilmir. Halbuki də ən əsası da hamısı gözəl bilir ki, mən ana tərəfdən də, ata tərəfdən də Türk. Bu qədər. Arif bəy, siz başqan seçiləndən sonra bir çox şəxslər, müsavatçılar, qeyri-müsavatçılar, mənim də adlar çəkmək istəyirəm, məsələn, keçmiş, yəni Quba Divadoğlu, keçmiş müsavatçı çıxarılıb partiyadan, mərhum elə vurğun əyir dediyim kimi, Hikmət Hacızadə, Adil Qeybulla, Ramiz Yunus və bu şəxslər hamısı sizi tənqidə dözümsüzlükdə və yalnız partiyada öz istəyinizin həyata keçirmək istəyinizdə, yəni hər şeyə sizin dediyiniz hər şeyə hamının bəli-bəli deməsini istəməkdə suçluyur. Və məsələ burasındadır ki, sizin komandanızda vaxtı ilə olan Yadigar Sadıqlı da, Elman Fəttah da istifa verdilər və bildirdilər ki, eyni ittihamları sizə qarşı səsləndirdilər, bugün də səsləndirirlər. Həmçinin də divan üzvü Nailə Yaqublu və məclis üzvü Könül Şanlı qızı. Onlar da əvvəl sizi dəstəkləyirdilər, amma indi sizə qarşı eyni ittihamları səsləndirirlər. Bu insanlar... Kimlərsə mənim xarakterimlə barış olan istəndir, ancaq tənqidə dözümlülük məsələsinə konkret olaraq gəldikdə, mən Azərbaycanda özündən daha çox tənqidə dözümlü ikinci partiya başqanı tanımıram. Beləsi yoxdur. Varsa siz onu nümunə göstərə bilərsiniz ki, kimsə belə bir nümunədir. Məhəmməd Peyğəmbər deyir ki, insanların gördüyü işə onun nəticəsinə görə qiymət vermək lazımdır. Onun düşüncəsinə görə yox. Tofiq bəy burada deyir ki, mən partiyaların birliyinə nail olmağa çalışıram. Amma eyni zamanda 2000-ci ildə Xalq Cəbhəsi partiyasını bizi tanımamağımıza görə bizi ittiham edir. Halbuki, bən bizi KHCP-ni tanımağa görə ittiham edir, halbuki o vaxtı KHCP mövcud deyildi. Biz bugün Müsavat Partiyasının məclis sədri olan Müşahibə Sadıqlının olduğu bu partiyanı dəstəkləmişik. Biz bugün Müsavat Partiyasının tanınmış simalarından olan məclis üzvü Profesör Almaz Əli Qızının olduğu bu partiyanı tanımışıq. Biz deputat olduğu dövrdə
Tofiq Yağbulu'nun köməkçisi olduğu, Arzu Səmədbəylinin olduğu partiyanı tanımışıq. Biz Məhməd Zeynalovun olduğu partiyanı tanımışıq. Biz Asim Mollazadənin, Qüdrət Həsənquliyevin, Mayıs Səfərlinin olduğu partiyanı, olduğu təşkilatı tanımamışıq. İndi bilirsiniz, mən bu məsələlərlə bağlı fikirlər səsləndirmək istəmirəm. Çünki bu məsələlər artıq müzakirə olunub, çözülüb, yaralar sağılıb, indi yeni bir münasibətlər formalaşıb, yeni bir yeni dövrə uyğun olaraq münasibətlərimiz var, xalq cəbhəsi ilə əməkdaşlıq münasibətlərimiz normal şəkildədir. Tofiq Yağbulu hər dəfə bu tipli məsələləri ortalığa atmaqla müsavatçıları bu məsələləri yada salmağa vadar edir, cəbhəçiləri bu məsələləri yada salmağa vadar edir. Ona görə keçmişi buraxmaq lazımdır. Gələcək, mən inanmıram ki, 2000-ci ilin verin. Mən hesab eləmirəm ki, məsələn, Əli Kərimli çox sevinir ki, daim 2000-ci ilin parlament seçkiləri xatırlanır. Mən hesab eləmirəm ki, 2000-ci ilin parlament seçkiləri Xalq Cəbhəsinin tarixində parlaq bir səhifədir. Mən bu mövqedə deyiləm. Amma bunları biz artıq danışmışıq. Buna görə bizim aramızda bir 5 il konflikt olub. Sonra bu məsələlər aradan qalxıb, yeni dövr başlayıb, dəyişiklik baş verib, siyasətdə dəyişiklik baş verib, münasibətlərdə dəyişiklik baş verib. Dəfələrlə bu məsələlərin qaldırılması, nəticə itibarilə və özü də Tofiq Yağbulu tərəfindən qaldırılması, Müsavat Partiyası ilə Xalq Cəbhəsi arasında münasibətlərin kəskinləşməsinə, pisləşməsinə səbəb olur. Biz bütün həqiqətləri demirik. Mənim prinsipim nədir? Mən heç vaxt yalan danışmıram. Amma həmişə həqiqətləri demirəm. Bəzən həqiqətlər barədə susuram. Vurğun Əyyub üzvlük haqqını vermədiyi üçün xaric olunmuyor partiyadan. Bu yalandır. Yəni, səhv gedir də, yanlışdır. Yəni, belə deyil. İkincisi, bu yalandır. Yəni, bu həqiqətə uyğun deyil. İkincisi, Vurğun Əyyubun dəfnində onun partiyadan çıxaran heç kəs iştirak etməyib. Vurğun Əyyubu partiyadan üzv olduğu özək çıxarıb. Bu qərarı sonra şikayət verilib, biz tələb eləmişik. Şura təsdiq edib, sonra da deyəsəm, Mərkəzi Nəzarət Təftiş Komissiyası təsdiq edib, halbuki biz o qərarın ləğv olunmasını təkid edirdik. Bir tərəfdən Müsavat Partiyasının demokratik partiya olduğu iddia edilir. Partiyanın xeyrinə olan bütün məsələlər, partiyanın kollegial qərarları və ya deyək ki, həbsxanadan Tofiq Yağbulunun sifarişi ilə qəbul olunmuş qərarlar kimi elan olunduğu halda partiyaya partiyanın popüler olmayan bütün qərarlarını Müsavat Partiyasının başqanı qəbul edib demək böyük qədarlıqdır. Vaxtınız bitib, Arif Bey. Bir məsələ aydınlıq gətirib, hörmətli Arif bəy deyib ki, Məhəmməd Peyğəmbər deyib, hər işin nəticəsinə görə qiymət vermək lazımdır. Mən də partiyanın idarə olunmasında uzaq görənliyi hədəf gətirərək, misal gətirərək, onu dedim ki, bax, məni sərt düşünmək deyilə, bax, yeganə sənsən, beləcə fikirləşirsən. Amma deyirəm, nəticə gəldim, mən deyənə çıxdım. Bu mənada deyilir. İkincisi də, mən bulunduğum təbliğat kampaniyasında demişəm, bu söhbəti mən heç bir yerdə qabaqlar eləməmişəm. Ayrı kontekstdə, yenə 2015-də də mən israrla, 2010-cu ildə də israrla demişəm ki, biz AXCP ilə seçki bloğuna getmişik, rədd ediblər ki, yox, biz Eşad Musayevlə, Əhməd Oruçla getməliyik, sonra biz Seyid Not vəziyyətdə, sonra məcbur qaldıq yerdən AXCP ilə getirik. Bunu deməsəm, sağ olun. Mən bir də soruşmaq istəyirəm, Tofiq Yağbulu ilə birbirinizə verəcəyiniz sualınız yox. Buyurun. Mənim sualım Arif Bəyədir. Arif Bəy, fevral ayında bir saxta arayış ortaya çıxdı. Mənim Səliyan təşkilatının sədri kimi təqdim olunduğu bir arayış kiməsə verilmişdi. Və bu bir dəfəlik mənə xəbər verilmədən sosial şəbəkədə paylaşıldı. Və sonradan məlum oldu ki, bu sənəd və yaxud saxta sənəd artıq 7 aymış ki, 2018-ci ilin iyul ayından fərq edilmiş. İndi mənim sualım ondan ibarətdir ki, bu 7 ay ərzində niyə bu haqda mənə məlumat verilmirdi, bu ayrı seçkili, bu dışlama nə ilə bağlı idi və mən niyə kənar adamlar kimi bunu bir dəfəlik sosial şəbəkədə gördüm hamı göründə və ikinci hissəsi sualımın ondan ibarətdir ki,
O sənədin mənbəyi haqqında mən niyə indiyə qədər heç kəsə məlumat ala bilmirəm? Bu sənəd tarixiyaya haradan daxil olub, kimin vasitəsi ilə daxil olub, mən bunu öyrənə bilmirəm. Bir divan üzvü olaraq, partiyanın ən ali olanında təmsil olunan bir şəxs, həm də ki, mənim adım keçir o sənəddə, bu mənim müstəsna hüququmdur, heç divan üzvü olmasam belə. Bir dəfə Rahif Arifoğlu qəzetində yazmışdı ki, onda Müsavat Partiyasına aid olan iki saxta sənəd var. Bu sənədlər barədə isə Qəmbərə məlumat verib, ancaq Arif Hacılaya məlumat verib. Mən tələb elədim, bu sənədləri ortalığa qoydular. Məlum oldu ki, sənədlərin heç biri də Müsavat Partiyasına irad tutulacaq bir məsələ yoxdur. Belə ki, sənədin biri təxminən 20 il Müsavat Partiyasının Oğuz Təşkilatının üzvünə verilmiş bir sənəd idi, tamamilə qanuni bir sənəd idi. Sənədlərin ikincisi isə Güya Müsavat Partiyasının Nərimanov Təşkilatının Gənclər Təşkilatının sədr babininə verilmiş bir sənəd idi ki, nə bilet bizim deyildi, nə imza bizim deyildi, nə möhür bizim deyildi, ümumiyyətlə biletdə bizdə partiya üzvünün vəzifəsi yazılmır. Yəni bu tamamilə saxta və Müsavat Partiyasına aid olan, olmayan bir sənəd idi. Yadigar Sadıqlıya aid olan, onun haqqında yazılan o arayışın dərc olunması heç də Yadigar Sadıqlıya qarşı yönəlmiş bir məsələ deyildi. Hamı bilir ki, kipli saxta sənədlər təkcə başqa adamların adından yox, sizin adınızdan da hətta verilir. Əgər məsələn orada yazılsaydı ki, Lənkəran Təşkilatının sədri Yadigar Sadıqlı, burada bu bir kompromat kimi bəlkə də qabul oluna bilərdi, ancaq Salyan Təşkilatına heç bir aidiyyəti olmadığı haqda onun adından belə bir sənədin verilməsi təbii ki, bu sənədin saxta olmasını göstərirdi və əvvəlcədən də deyilirdi ki, bu belə saxta sənəd Neymət Kərəmlinin də adından rastımıza çıxıb, Gülağı Aslanlının da adından rastımıza çıxıb və s. Digər məsələyə gəldikdə isə o sənədin mənbəyi barədə, o sənədi kim açıqlayıb mənbəyini də ondan soruşmuş, sualı da onu ünvanlayın. Yəni bu sual müsahib başqanına aid olan bir sual deyil. Başka Tobi Bey sualınız var. Tabii Arif Bey diye bir şey şeydi. Ben Arif Bey diyor ki biz bu cephen bu kanadın tanıdı oradaki kimler var idi. Orada Bikar Rəhimov var idi. Elman Türkoğlu var idi, Mir Mahmud Mirəlioğlu var, digər. Yəni orada bir balans var da, bizdən də kimlərsə gedib, satılıb. Onu sonradan gətirib səbəb kimi göstərmək doğru deyil. Mən sadəcə dedim, nəticəni baxmamız. Sualım Arif bəyə belədir, Arif bəy. Bax, mən həbsdən çıxandan sonra o verilmiş araçlarla bağlı sizə müraciət elədim, ala bilmədim. Siz İsmail Cəlloğla canlı yəndə olduz dediniz ki, bu araçlarla tanış olmaq heç bir problem deyil. Mən rəsmi ərzə yazdım Mərkəzi İcra Aparatının rəhbərinə və bu günə qədər də o araçlarla tanış ola bilmirəm. Yenə o məsələnin kökünə qayıdıram ki, mən bu mövzularda danışmaq istəmirəm. Çünki bu mövzular Müsavat Partiyası ilə Xalq Cəbhəsi Partiyası arasında münasibətlərin korlanmasına səbəb olur. Ancaq Tofiq Yaqublu təkid edir. Məcburam bu məsələlər barədə fikrimi deməyə. Tofiq Yaqublunun dediyi düz çıxmadı. Əvvəla o məsələ məclisdə müzakirə olunmuyub və həmin dövrdə Tofiq Yaqublunun Müsavat Partiyasının qərarlarına indiki kimi ciddi təsir etmək imkanları da yox idi. İkincisi, biz həmin dövrdə Xalq Cəbhəsinin siyasətini qəbul etməmişik. Bu bir fərdi məsələ deyil, şəxsi bir məsələ deyil. Mən tam əminliklə deyirəm ki, sonrakı mərhələdə Xalq Cəbhəsi öz siyasətini dəyişdirdi. Biz ona görə Xalq Cəbhəsi ilə münasibətləri bərpa etdik. 2005-ci ildə jurnalistlər mənə sual verirdilər ki, siz Əli Kərimlinin əleyhinə danışırdınız, əleyhinə mövqedəydiniz, amma indi onu müdafiə edirsiniz. Bu nə ilə bağlıdır? Niyə dəyişmisiniz? Mən dedim, mən dəyişməmişəm. Xalq Cəbhəsinin siyasəti dəyişdi. Əgər Xalq Cəbhəsi partiyası yenidən 2000-ci ilin siyasətinə qayıtsa, mən yenə Xalq Cəbhəsini tanımayacaq. Klassik Xalq Cəbhəsi yenidən 2000-ci il, 2003-cü il siyasətinə qayıtsa, mən yenə klassik Xalq Cəbhəsini tanıyacağım. Məsələnin mahiyyəti budur.
Burada bizim şahsi bir gerezliğimiz yoktu. Biz kin saklayan adamlar değildik. Bizim kin saklamaya hakkımız yoktu. Ben Musavat Partiyası'nın başkanıyım. Ben Musavat Partiyası'nın her bir üzvü için mesuliyet taşıyorum. Musavat Partiyası 50 milyonluk Azerbaycan halkının partiyasıdır. Hatta yalnız Şimali Azerbaycanlıların partiyası değil. Ben buna göre mesuliyeti öz üzerimde hissediyorum. Ama zaman zaman beni keçmişe kaydıp, bir daha deyirəm, qaysaq bağlanmış, hətta sağılmış yaraları təzədən qanatmağa məcbur edirlər. Təzədən bu mövzuları açırlar ki, bu da Müsahib Partiyası ilə Xalq Cəbhəsi Partiyası arasında münasibətlərin körlənməsinə səbəb olur. İkinci sual üçün sizə əlavə baxdırım. Əvvəla, belə bir rəqəm, bu 197 rəqəmini mən səsləndirmişəm. Nəyə görə? Qurban Məmmədov deyirdi ki, Azərbaycan Xalq Cəbhəsi və Müsavat Partiyası milyonlarla adamı sənəd verib xaricə göndərib. Mən xaric etdim ki, Müsavat Partiyasından verilən arayışları o kitablardan baxın, çünki Müsavatda hər şeydə sənədləşmə gedir, kitablarda var. Bunu araşdırın, görün ki, mənim başqanlığım dövründə nə qədər bu olur. Dedilər ki, bu 197 rəqəmlidir. Əvvəla belə bir siyahı yoxdur. Bu kitablarda olan, oradan götürülüb mənə texnikçilərin verdiyi məlumatdır. İkincisi, o arayışlar 197 arayış, 197 nəfər demək deyil. Mən sonuncu arayışı Tofiq Əbuluya vermişəm, hansı səfirliyə təqdim etmək üçün gəldi. Bu məsələ həll olunur. Arayış məsələsi ilə əlaqədir. Bəli, insan haqları məhkəməsi. Yəni, elə adam var ki, o 4 arayış verilir. Elə adam var, arayış verilib, heç xaricə getməyib, yəni Azərbaycandadır. Yəni, elə bir xüsusi siyahı yoxdur. Sənədlərə də baxmaq üçün bir problem yoxdur. Mən dediyimin üstündə dururam, yenə də o fikirdəyəm ki, sənədlərə baxmaqda heç bir problem yoxdur. İkincisi, bu araçlarla bağlı çoxlu səs güy yaradır. Respublikanın Ağır Cinayətlər Prokurorluğu bu məsələ ilə əlaqədar cinayət işi qaldırır və biz istintaqa cəlb olunmuşuq. Bizə deyirlər, siz niyə cavab vermişsiniz? Niyə yəni cavab vermirik? Biz ifadə vermişik Respublika Prokurorluğu. Mən də ifadə vermişəm, İsakənbər ifadə verib, Gülağ Aslanlı ifadə verib, Əli Kərimli ifadə verib, Gözəl Bayramlı ifadə verib. Biz Ağır Cinayətlər Məhkəməsi orada istintaq gedir və burada bir məsələ olsa təbii ki, bizi həbs edərlər, cəzalandırar. Sonra bu məsələlər müxtəlif mətbuat orqanları və anti-müsavatçı qüvvələr tərəfindən şişirdildi, qabardıldı. Bu məsələ haqqında çoxlu fikirlər səsləndirdi. Mən dünən buradakı görüşümdə bir fikir səsləndirdim, bir fikir dedim. Dedim ki, Nəriman Nərimanov, Məhəmməd Əmin Rəsulzadə və Müsavat hökuməti devriləndə demişdi ki, Məhəmməd Əmin Rəsulzadə və müsavatçılar Azərbaycandan tonlarla qızıl aparıblar. Onu bugünə kimi sübut eləməyiblər. Arayışlarla bağlı kimin nə sübutu varsa, kimin əlində bir sənəd varsa, dəlil varsa ortalığa qoysun. Yəni, sənəd olmadan, sübut olmadan, dəlil olmadan həm müsavata qarşı olan qüvvələr, həm də müsavat daxilində müxalifətdə olan adamlar daim bu mövzunu gündəlikdə saxlamaqla müsavat partiyasına ziyan vurmağa çalışırlar. Bir daha qeyd edirəm, bu məsələlərlə əlaqədar prokurorluqda cinayət işi gedir və ağır cinayətlər istintaq idarəsində cinayət işi gedir. Bu məsələ ilə əlaqədar 2-3 dəfə biz açıq şəkildə konkret yazılarla bağlı məhkəmələrə müraciət etmişik və bu məhkəmələrdə də qalib gəlmişik. İndi bilirsiniz, Avropada bir nəfər var ki, mənə İsa Qəmbərə terror eləməklə bizi hədələyir bu məsələlərdən bağlı. Onu da Almanya polisinə müraciət ediblər. Bu, Almanya polisi, Almanya məhkəməsinə bizim haqqımızda olan sübutlarını təqdim edir. Təşəkkür edirəm. Bu, çox önəmli bir məsələ idi. Ona görə sizə əlavə vaxt verir. Çox sağ olun. Sonuncu sualını verir. Sual verir. Replika olacaq. Sonuncu sual verirəm. Buyurun, Tofiq Bey, vaxtınız var sizin əvvəlki dəqiqədən və səhər ağırlıqlar. Ali Bey, təşəkkür edirəm. Doğrudan həqiqəti idi. Mən başa düşə bilmədim. Hələ Müsavat Başkanının muavini, divan üzvü, məclis üzvü bu araçlarla tanış ola bilmir. O nə səbəb göstərilə bilər ki, hökumət araçları biz onlara cavab vermişik. Məndə bir əsaslı şübhələr var. Açıq qoyun, 197 rəqəmdən necə əldə elədiniz? Açdınız kitablara, baxdınız, yəqin qeyd elədiniz. Deyin ki, bu adamlara verdim, bax, nə var ki burada? Siz də açıq kitablara baxın, heç bir problem yox. Bu günə qədər mən o arayışlarla tanış olmaq imkanına malik olmamışam. Dəfələrlə deyilməyimə baxmayaraq və rəsmədə də yazmışam, o arayışlarla tanış ola bilməmişəm. Mən Elçibəy hakimiyyəti dövründə Binəqədə işləyirdim, 2-3 aydan, ildən sonra nəsə bir sənət lazım oldu, getdim, yazdılar, verdilər, müraciət elədim, hökumətin yaptığı idarəsi. Tofiq Bey, vaxtınız yetinləşir. Sonra dərim.
Sonuncu sualını verəndə sonuncu sualını verəndə istəsəz aydınlıq gətirərsiniz. Sonuncu sualım belədir ki, seçkidən sonra əgər seçilməsəniz, sizlərdən hansınızsa yenidə Vurğun Əyyubun və ya da Bubad İbadovunun tarihi gözləyə bilərmi? Yəni partiyadan kənarlaşdırıla bilərsinizmi və ya ümumiyyətlə partiyadan özünüz istefa verməyi düşünürsünüzmü? Arif bəyin bu ilki platformasında mən rast gəlmədim, ötən platformada belə bir bənd var idi ki, nəticələrdən asılı olmayaraq partiyada siyasi fəaliyyətimi davam etdirəcəm. Buyurun, kimdən başlayalım? Mikrofon məndə dolar. Aha, buyurun. Mən Arda Sərbəst Məclis üzvlüyəndə namizədliyimi irəli sürmüşəm. Bu dursam heç kədər gedən deyiləm, müsabatda qalacam, mübarizə aparacam. Həqiqət bildiyim şeylər ondan mübarizə aparacam. Çox təsir ki, müsabatda belə bir ənənə var. Seçkilər ürəyincə olmayan da küsur getmək. Özlər bu sonuncu qurultayda deyil. Ondan qabaqda belə hadisələr olub. Bu zamandan sonra küsüb getmək, sonra qayıtma hadisələri doldur. Arif bəy, mənim də heç yana getmək fikrim yoxdur. Düz deyirdim, məclisə namizədliyimi verməmişəm. Çünki hesab edirəm ki, əgər başqan dəyişilməzsə, məclisə təmsil olmağın bir əhəmiyyəti qalmaq, nəsə bir töhfə verə bilməyəcək partiyanın idarə olmasını. Heç yana getmək fikrim yoxdur. Müsavat partiyasının sıralarında sıravı üzrük kimi qalacağım və hər hansı bir bəhanə, necə yerlər gözü çıxan qardaşdan bir nəticə çıxarmaq, dərs almaq üçün də bir ilin üzvlüyü haqqını qabaqcadan ödəyəcək. Xayiş edirəm. Siz tez-tez Qubad İbadoğlu'nun talihi, Vurğun Əyyubun talihi deyirsiniz. Vurğun bəy, həyatdan gedib, dəyərli bir adam idi, onun dəfn mərasimində də iştirak etdik, fikrimizi də dedik. Ancaq Müsavat Partiyasından bir daha deyirəm ki, onun getməsinin və ya partiyadan çıxarılmasının başqa səbəbləri var. Bu barədə indi danışmaq istəmirəm. Onun ailəsi də xahiş edib ki, bu istiqamətdə sizə atılan böhtanların, sizin haqqınızda deyilən fikirlərin yalan olduğunu bilirik. Ancaq mümkünsə bu müddətdə bu fikirlərə cavab verməyin. Biz ona görə cavab vermirik. Müsavat Partiyasında həm də bir həqiqətlilik prinsipi var. Müsavat Partiyası mənəviyyat partiyasıdır. Biz bu məsələlərə görə o mövzuya cavab veririk. Konkret olaraq Qubad İbadoğlu ilə bağlı məsələyə gəldikdə isə məni hətta o fikrimi artıq bir mövzuya çevirmişdiniz o vaxtı. Bilmirəm, siz o vaxtı jurnalist fəaliyyətinizə məşğul ediniz. Mənim dövrdə jurnalistlər mənim o qucaqlaşmaq sözümü bir lətifəyə çevirmişdir. Hələ Arif Acılı elə deyil ki, qucaqlaşaq, deyil ki, qucaqlaşmaq lazım. Yəni, mənim başqan seçildikdən sonra Müsavat Partiyasında seçkilərdə məğlub olmuş adamlara mesajım qucaqlaşmaq mesajı. Bir sürh göyərçinini, şəklini qoymuşdum ki, barışıq əldə edirik, dəfələrlə onları dəvət elədim, söhbət elədim. Qubad İbadoğlu'ya Müsavat Partiyasında ürək istədiyi hər hansı bir vəzifədə olmasını təklif etdim. Ancaq onlar başqa mövqə tutdular. Müsavat Partiyasına qarşı kampaniya apardılar. Keçirilən şəffaf demokratik seçkilər haqqında qarayaxma kampaniyası təşkil etdilər. Müsavat Partiyasının qarşısında piketlər keçirdilər. Azərbaycan televiziyaları vasitəsilə Müsavat Partiyasına qarşı geniş bir kampaniya başladılar hakimiyyətlə birlikdə. Yalnız bundan sonra Müsavat Partiyasının divanı, Müsavat Partiyası müvafiq strukturları belə qərarlar qəbul etmək məcburiyyətində qaldı. Yəni, biz onları xaric etməmişik, xaric etməyə məcbur olmuşuq, əgər kimlərəsə xaric etmişik. Suala cavab olmadı. Mən 22 il Müsavat Partiyasının başqanı olmadan Müsavat Partiyasında olmuşam. Bugün Səqəmbər kimi siyasət və dövlət xadimi Müsavat Partiyasının başqanı olmadan Müsavat Partiyasındadır. Təbii ki, mən 4 ildən sonra ən azı dəqiq olaraq Müsavat Partiyasının başqanı olmayacağım. Ona görə də mənim Müsavat Partiyasından getməyim barədə hər hansı bir fikir olması qeyri mümkün. Mən suallarım bitdi. Bir daha hər üçünüzə təşəkkür edirəm, hər üçünüzə uğurlar arzulayıram və biz
Müsavat Partiyasına teşekkür ediyorum. Çünkü Müsavat Partiyası bir ilke imza attı. İlk defa Azerbaycan tarihinde partiya dahili bir debat teşkil edildi ve herkesin gözü karşısında bizim suallarımızı cevaplandırdı. Sağ olun. Bundan sonraki hissede jurnalistlerin sualları varsa o sualları alacağım. Sual kaldı. Keyiz oldu efendim. Tam sınıf veririz. Ama fahiş edeyim. İstəmiz İsa bəyin bir partiyadakı nüfuzu, hələ ki bir müddət partiyada şəksiz olacaqlar, bu bütün üzvləri aiddir, başqana da, başqan mağabirlərinə də, divana da, digərlərinədir. Bu ticarətdən yəni heç bir maliyyəçilik olmayıb, mən də yetərincə fəaliyyət göstərməyə çalışmışam. Düzü başqan mağabirliyindən bir qədər sonra fikir ayrılmaları səbəbindən istifa verdim. Mən hesab edirəm ki, başqan və mavinləri vahid komanda olmalıdırlar. Həm fikirlər komandası olmalıdır. Əgər həm fikir deyirlərsə, bu mavin cəmiyyətdə tanınmış adamdır deyə mavin olması belə məcburi bir şeydir. Gündə tutanın başqanla mübahisə edəməkdənsə, bu düzgün də bir ümumiyyətdir. Buna görə mən də istifə verdim. Amma təbii fəaliyyətimi göstərməyə çalışmışam, amma yenə deyirəm ki, bu hələm də yenə də davam edəcəyim, İsa bəyin dəstəkləməsinə baxmayaraq, yenə də öz mübarizəmi aparacaqım, qalib gəlməyə çalışacaqım. Amma bu aydın məsələdir ki, hamı qəbul edər ki, İsa bəyin partiyada kifayət qədər güclü, rəqabətsiz bir nüfuzu var. Deməli, İsa bəyinlə bağlı növbəyimizi deyil, nüfuzu çoxdur, deməli, təhsil imkanı da çoxdur. Onun günahı deyil ki, nüfuzlu olmaq yaxşıdır və seçicidir, çağırış edə bilər. Bir şey aydın dərk edilməlidir. Dünyanın ən demokratik ölkələrində də birinci şəxsin səlahiyyətləri daha çoxdur. Bax, Amerika, Trump gəlib, Amerika bir cür idarə olunur. Bundan qabaq başqa cür idarə olunur. Yəni, partiyanın uğuruna və uğursuzluğuna ən çox birinci şəxs məsuldur. Çünki əsas məsuliyyət ondadır. Bu bir mənalı belədir. Əlbəttə, mən bacardığım qədər istədiklərimi, arzularımı, hədəflərimi demişəm, ona nail olmağa çalışmışam, çatmıyıbdır. Manələr olubdur, bəli. İki nümunə göstərim. Məsələn, Müsavat Partiyasının başqan müavini idim. Müavinlikdən azad edildim. Səlahiyyətim biraz balacalaşdı. Müavini icrasına gedə bilmirəm. Bu bir. İkincisi, Müsavat Partiyasında Sədrlər Şurası adında bir orqan fəaliyyət göstərir. Zaman-zaman orada, özellikle bu vaxt ərzində həmişə mənim əleyhimə təbliğat gedibdi və zaman-zaman oradan suallar yaranıb ki, Tofiq Yağulu gəlsin, filan-filan suallara cavab versin. Bir dəfə getdim, sualları aldım, qeyd elədim,
sual vermək cavabı gələndə Fatihənin təşkilat məsələri müavini gəldi, dedi ki, yığınca bağlandı, dağılışıb gedi. Heç suallara cavab vermək imkan vermədilər. İsa bəyin nüfuzu və təsir imkanları Müsahib Partiyasında çoxdur, kifayət qədərdir. Arif Acılı'nın da Müsahib Partiyası nüfuzu və təsir imkanları kifayət qədər çoxdur. Yəni, bunu da istəyirəm ki, oponentlərim nəzərə alsın. Bu, məni tanıyan adamlar adətən mənə səs verirlər. Müsahib Partiyasının üzvləri burada deyilən fikirlərin hansının həqiqət, hansının yalan olduğunu bilirlər. Müsahib Partiyasının Sədrlər Şurasında 20-dən çox rayon təşkilatının sədri iştirak edir ki, onlar Müsahib Partiyası üzvləri tərəfindən gizli səs vermə yolu ilə seçilmiş rayon təşkilatı sədrləridir. Onlar Müsahib Partiyasının əsas dayaqlarıdır. Müsahib Partiyası Müsahib Partiyasının qurultayından, onun qərarlarından, başqanından, nəzarət təftiş komissiyasından, məclisindən, rayon təşkilatı sədrlərindən, elə o sədrlər şurasından, onun özəklərindən ibarətdir. Müsahib Partiyası üzvlərindən ibarətdir. Yəni, bütün bunların heç birini bəyənməyib, bütün bunların hər hansı bir qərarlarına hörmətlə yanaşmayıb, yerinə yetirməyib, bu təşkilatın rəhbəri olmağa iddia etməyin özü mənə çox qəribə gəlir. Çünki əgər sən bu adamlara rəhbərlik etmək istəyirsənsə, bu adamların istəklərinə uyğun, bu adamların arzularına uyğun, bu adamların istədikləri kimi fəaliyyət göstərməlisin. Sədrlər Şurası Müsahib Partiyasının ənənəvi bir qurumudur və Müsahib Partiyasına aid olan bir çox məsələlər məhz Sədrlər Şurasında müzakirə olunur, ancaq bu qurumun hər hansı bir qərar qəbul etmək səlahiyyəti yoxdur. Nəzərinizə aydındır sual. Nəzərinizə çatdırdım ki, mən Lənkəran təşkilatının sədri olanda 36 yaşım var idi. Elə özüm də xeyli gənc idim. Bundan əlavə Müsavat Partiyasında o zaman mən həm də Lənkəran Dövlət Universitetində müəllim işləyirdim. Və universitetdə xeyli tələbələri Müsavat Partiyasına cəlb eləmişdim. Təəssüf ki, tələbələrin bir hissəsi başqa rayonlardan üzv olduqlarını, başqa rayonlarda yaşadıqlarını öyrə universiteti bitirib öz rayonlarına geri dönürlər. 2003-cü il seçkilərində biz universitetdə, Lənkəran Universitetində inanılmaz bir hava yaratmışdıq. Təsəvvür edin ki, Lənkəran Universitetinin tələbələrini avtobusa doldurub İlham Əliyevlə görüşə apararkən bütün yol boyu İsa bəy müsavat qışqırıb gedirdilər. Biz hətta Şəmşəd bəy burada idi, bilmirəm çıxdı ya. Müsavatçı bir bəyi Lənkəran Universitetinin tələbə təşkilatının sədri təyin edəcək qədər qüvvə toplamışdıq. Lənkəran Universitetində tələbə gənclər təşkilatının sədri müsavatçı Şəmşəd idi. Və bunun nəticəsində 2003-cü ildə məni universitetdən çıxartdılar. Sonra yenidən bərk oldum. 2010-cu ildə yenidən universitetdən çıxartdılar və bundan sonra təbii ki, o qədər də gənclərə əvvəlki kimi təsir imkanlarım olmadı. Amma yenə də başqa təşkilatlara baxanda Müsavat Partiyasının Lənkəran təşkilatında gənclər müəyyən qədər var, çox da olmasa, ürəyimiz istəyən qədər olmasa da. Bununla bərabər, hörmətli Könül xanım, əgər Müsavat Partiyası yanlış idarə olunursa, Müsavat Partiyasının nüfuzu bütün ölkədə aşağı düşürsə, təbiidir ki, bu Lənkəranda da aşağı düşür, Lənkəranda da yeni üzvlərin cəlb olunmasına müaneçilik törlədir, o üzvlərdən də gənclərin Müsavat Partiyası sıralarına qoşulması. Hal-hazırda gənclər özəyi var, Lənkəran təşkilatı? Xeyr, özəyi qədər üzvlərimiz yox. Mən mikrofon açılana kimi bir məlumat vermək istəyirəm. Deməli, Müsavat Partiyasının qurultayının keçirilməsi üçün İndi Bakı Şəhər İcra Hakimiyyəti ilə razılaşdırma məktubu gəldi. Bilur,
sarayıyla razılaştırma elde olunup ve burada gösterdik ki oktyabr ayının 13'ünde seher saat 9'da Müzaat Partisi'nin durumdayı geçmiş İmdat Kinoteatrı'nda 7. bir kararında geçiyor. 13 oktyabr pazar günü 13 oktyabr pazar günü seher saat 9'da Müzaat Partisi'nin kurultayı İmdat Kinoteatrı vardı 7. bir kararında İmdat Kinoteatrı sarayıydı. Hem sarayda geçiyor. Sualım hər iki nazirləri. Soruşmaq istəyirəm ki, Müsavat Partiyasına qarşı yönələn mühacir alveri, saxta arayışla bağlı, ittihamla bağlı seçiləcək başqan hansı adımlar atacaq? Yəni bu ittihamların səsləndirilməməyi üçün, aradan qaldırılması üçün hansı adımlar atacaqsınız? Mən axı bu suala cavab verdim, bilirsiniz. Müsavat Partiyasında arayışın verilməsinin mexanizmləri var. Müsavat Partiyasında başqan arayış verir. Arayış verilməsilə əlaqədar müraciət edən şəxslər üzvü olduqları rayon təşkilatına müraciət edirlər. Rayon təşkilatının sədrləri, əgər bu adam həqiqətən təşkilatın üzvüdürsə, onun fəaliyyəti varsa, bu barədə sənədi hazırlayırlar, təşkilat departamentinə dəvət edirlər konkret olaraq. Söhrab Məhərəmliyə bu iş həvalə olubdur mənim tərəfimdən. O, rayon təşkilatının verdiyi sənədin həqiqətə uyğun olub-olmadığını araşdırdıqdan sonra onu icra aparatının rəhbərinə təqdim edir, Qılaq Aslanlıya. O da bu sənədə baxdıqdan sonra o arayışı verir. Bu ama arayışla bağlı söhbətlərin... Arayışın... Arayışın... Tabii ki, bu 197 arayışın, yəni arayış, şəhərdə olması ilə bağlı bir anlatıcı sizdən. Sizi cavab verməyin. Arayışların verilməsi ilə bağlı söhbətlər heç vaxt kəsilməyəcək. Mən burada qeyd etdim. Nəriman Nərimanov deyir ki, Məhəmməd Əmir Əsuzadə və tərəfdarları tonlarla qızıl aparıblar Azərbaycandan 28 apreldə və deyir ki, bunun sübutlarını bir həftədən təqdim edəcək. Bilirsiniz ki, bu təbliğat təxminən 40-cı illərə qədər davam edir. 40-cı illərdə ki, artıq Əsuzadənin adını çəkmək, müsavat sözünü işlətmək qadağan olunur. Yalnız bundan sonra bu söhbət yığışdırılır. Bugünə kimi o qızılın sübutu ortalıqda yoxdur. Bu mövzuda bədii əsərlər yazılıb ki, Rəsulzadə hökuməti qızıl aparır. Yəni, ittihamlar irəli sürüləcək. Mən müraciət edirəm siz jurnalistlərə. Axtarın, araşdırın, tapın, ortalığa fakt qoyun. Fakt yoxdursa, bu məsələni milyonlarla dəfə də təkrar edə bilər. Yalan hətta milyon dəfə təkrar olunsa belə həqiqətə çevrilmir. Bunu unutmayın. Mən düşünürəm ki, Arif bəyin yanaşması tamamilə yanlışdır. Deyir, fakt ver. Mən də deyirəm, ver o sənədlərə baxın, sonra deyim ki, bu arayış doğrudur, bu yalandır. Mənim arayışların verilməsinə bağlı bir konkret mövzum var. Biz hüquqi dövlət olunan mübarizə aparırıq. Bəli, o Binəqədi İcra Hökuməti məsələsini ona görə dedim. Yəni, mən orada işləyirdim, hakimiyyət dəyişdi, sonra mənə arayış lazım gördü. Götürüm, o yapışırlar 5 dəqiqənin içində yazıldı, verir. Adam Müsavat Partiyasının üzvüdürsə də 5 gün olubsa verilməlidir. Ancaq mən deyirəm ki, o arayışlar açıq olmalıdır, mətni divanda müzakirə olunmalıdır və o adamlara o saxta araşdır, belə həqiqi araşdır lazım gəlməyəcək. Orada qəhrəmanlıq dastanı olan araşdır lazım, kesib oturmasın. Kimə o araş lazımdır ki, 10 gün Müsavat Partiyasının, ya 2 ay Müsavat Partiyasının üzvü olub, heç bir represiya, təzikə məruz qalır. O ona lazım deyil. Mən ona görə deyirəm ki, bizdən fakt istəyirlər. Həm oradakı sənədləri orada göstərmirlər, buradakı da burada göstərmirlər. El içində belə bir söz var. Paraya dəymə, tövbə dəymə, doğra doyuncayı. Biz de deyirik ki, bu partiyanın rəhbərliyi üçün həl çatan olmalıdır. Bu, MT-nin arxivi deyir ki, Usta Verşenlə sekretini yazırlar belə. Bu, adi arayışdır da, deyirik ki, biz üzəmizdə, al çox gözünə, bax, burada nə var? Yəni, bu, bugünə qədər ala bilməmişim. Mən həm sizin suala cavab, həm də Arif bəyin bəyə əsasləndirdiyi fikrə münasibət olaraq bir şey bildirmək istəyirəm. Mən indi siz sual belə-belə Facebookda alayış verdim, axtarış verdim və partiya rəhbərliyi tərəfindən hazırlanan, paylaşılan, bir neçə rəhbərliyi de olan və kəndlərdən paylaşılan bir yazıdır. Vətən Üsəndinin paylaşdığı yazı çıxdı qabağıma, nə yaxşı blokdan çıxarmışam. Son 5 ildə Müsavat Partiyasının yalnız 197 üzvü ölkəni tərk edərək, Arif bəy deyir ki, söhbət ölkəni tərk edənlərdən gedir.
ölkəni tərk edərək Avropa ölkələrinə, ABŞ-a və Kanada'ya getdikləri barədə partiyə məlumat vermişdir. 197 nəfər ölkəni tərk etməsindən söhbət gedir. Əgər vətən Hüseynli belə bir yazı yazıbsa deməli, deməli Arif Acılı düzdür. Bu vətən Hüseynli, bu yazını təkcə vətən Hüseynli paylaşmıyor. Səhv eləmirəmsə bunu Fərəz Kərimli də paylaşmışdı, digərləri də paylaşmışdı. Sadəcə İndi Vətən Hüseyninin paylaşdığı mənim. Yəni, hətta onu siz də paylaşmış olsaydınız, hətta bir başqaları da paylaşmış olsaydınız, bu həqiqət deyil. Arif bəy, mənim sualıma müdaxilə, cavabı hüquqma müdaxilə edirsiniz. İcazə verin, mən cavab edin. Deməli, arayışlarla bağlı, bizim mavinlikdə çat yaranmasının əsas səbəbi ondan ibarət oldu ki, mən və bəzi üzvlərimiz, divan üzvləri, Elman Fətna, Aliyyə xanım, deməli, Vəfa xanım, biz hesab edirdik ki, bu söz söhbətlər gəzirsə, buna danışırlar da boş şeydir deyə yanaşmaq düzgün deyil. Bunun qarşısını almaq üçün müəyyən tədbirlər görülməlidir. Təəssüf ki, heç bir tədbir görülmədi. İctimaiyyətdə gəzən bu şayələr, bu şübhələri ortadan qaldırmaq üçün heç bir addım atılmadı. 2004-cü ildən mən sosial şəbəkələrdəyim. Müsavat partiyası ilə bağlı bəlkə milyon suala, milyon iddiama, milyon irada cavab vermişəm. Gözümün işini yedim bu kompüterin arxasında. 1911-ci ildə Müsavat partiyasının yaranmasından bugünkü fəaliyyətinə qədər tarixçi olmağım da köməkdir. Heç bir, elə bir sual, iddiam olmayıb ki, ona cavab verə bilməyim. Amma bu arayış məsələsi ortaya çıxanda mən kənara çəkinməli olurum. Çünki mənim bu adda heç bir məlumatım yoxdur. Mənə şəxsən bu haqda heç bir məlumat verilmir ki, nəyə görə verilib, neçə. 197 nəfərin də arayış almasını mən sizin kimi 2 ay bundan qabaq sosial şəbəkələrdən bilmişəm. Mən başqan olaraqsa, ilk növbədə arayışların verilməsini müəyyən müddət ərzində tamamilə dayandıracaqam. Bu arayışların verilməsi ilə bağlı bir araşdırma aparacaq. Bu araşdırmanın nəticələri ictimaiyyətə təqdim olunacaq və Müsavat Partiyasının nüfuzunun o istiqamətdə şübhələrin aradan qaldırılması üçün, partiyanın nüfuzunun bərpa olunması üçün addımlar atılacaq. Bundan sonra isə moratorium ortadan qaldırılandan sonra isə artıq verilən arayışlarla bağlı tam şəffaf bir mövqe sərgilənəcək. Hamı da biləcək ki, kim kimi arayış verilib, nəyə görə verilib. Siz çox istəyən bu məsələ vacib məsələdir. Çünki təəssüf ki, Müsavat Partiyasının qarşısında qlobal məsələlər var, ancaq daim biz bu məsələyə cəlb olunur. Hökumət televiziyalarından tutmuş, Yeni Müsavat qəzetindən tutmuş, Hakimiyyət mətbuatından tutmuş, təəssüf ki, Müsavat Partiyasının içində də. Məsələn, Yadigar bəy deyir ki, mən başqan olaramsa, arayışların verilməsini dayandıracaq. Necə dayandıracaqsa, Müsavat Partiyası demokratik bir təşkilatdır. Burada Tofiq Yarqulu deyir ki, arayışlar verilməlidir. Divanda bu məsələ müzakirə oldu. Arayışların verilməsini dayandırmaq barədə təklif irəli sürülüb. Divan üzvlərinin əksəriyyəti bunu davam etmək, ancaq müəyyən bir mexanizmlər, prosedurlar çərçivəsində həll etmək barədə qərar qəbul edib. Mən bu qərarı necə icra eləməyə bilərəm? Yəni, bir daha mən sizə deyirəm. Ola bilsin ki, siz inanmırsınız, Azərbaycanda belə bir şey yoxdur. Düşünürsünüz ki, elə deyirlər, amma elə başqan nə cür istəyirsə, o cür idarə edir partiyanı. Elə deyil. Müsavat Partiyası demokratik qaydalarla idarə olunan bir partiyadır. Müsavat Partiyasının 28 mayda Novxanıda keçirilən bayram tədbirinə biz bütün xalqa müraciət edərək ora dəvət etmiş. Sadır Üstən Qanlı mənə müraciət etdi ki, biz o tədbirdə iştirak etmək istəyirik. Sadır Üstən Qanlı istiqlalçı millət vəkilidir. Siyasi mövqələrimiz üst-üstə düşməsə də, müttəfiqlik bir əməkdaşlıq münasibətlərimiz olmasa da, Azərbaycanın tanınmış ziyalılarından biridir və s. Və istiqlal ideyasına daim sabiq olan bir adamdır. O dedi ki, mən də gəlib sizin meetinginizdə iştirak etmək istəyirəm. Mən Müsavat Partiyasının demokratik idarəçilik qaydalarına əsas götürərək, ona dedim ki, biz bunu müzakirə edərik, sizə fikrimi deyərəm. Divanın müzakirəsinə çıxartdım, divanda 10 nəfər iştirak edildi. 7 divan üzvü səs verdi ki, gəlsin iştirak edəsin. 3 divan üzvü dedi ki, gəlsin, gəlib iştirak etməsin. Qərar qəbul olundu və bu qərardan sonra Yadigar Sadıqlı mənim təbliğat məsələləri üzrə müavini mənə yazdı ki, mən istefa verirəm. Çünki Sadır Üstən Xanlının ora gəlməsi məqbul deyil və bu belə bir qərarın qəbul olunmasına mən etirazımı bildirirəm. Mən Yadigar bəyə yazdım ki, bu o qədər ciddi məsələ deyil. Siz yəqin ki, belə məsələyə görə
istifa verməzsiniz. Gəlir bəy, mənə cavab yazdı ki, bəhanəni yalnız qorxaqla dedilər. Mən elə buna görə müsabak başkanı muhabirliyində istifa verdim. Bəli, mən dedim ki, bu bəhanədir, yəqin başqa səbəb var. Yadigar Bey mənə yazdı ki, yox, bəhanəni qorxaqlar eləyər, başqa səbəb yoxdur. Elə bu səbəbə görə mən başkan muhabirliyindən istifa verdim. Yəni bu məsələlərlə bağlı kifayət qədər məsələlər Müsavat Partiyasının strukturlarında müzakirə olunur. Və Müsavat Partiyası üzvlərinin başkan seçkilərindəki mövqeyinin burada deyildiyi kimi çox mütləq bir əksəriyyətin Arif Hacılığı müzakirə eləməsinin əsas səbəbi ondan ibarətdir ki, cəmiyyətə deyilən, bu məsələlərlə bağlı aparılan propagandada istifadə olunan fikirlərin hansının həqiqət, hansının yalan olduğunu Müsavat Partiyasının üzvləri bilir. Bax, əsas səbəb bundan ibarət. Biz bu məsələlərlə əlaqədar sizə bir məsələ deyib yetinməşdir, çox istəyir. Müsavat Partiyası hakimiyyəti seçki saxtakarlığında ittiham edir. Hakimiyyət bizi 8-ci qurultayda seçki saxtakarlığına yol verməkdə ittiham edir. Öz partiyasında heç vaxt demokratik seçki keçirtməyən, hətta gizli səs verməni belə tətbiq etməyən partiyanın üzvləri Müsavat Partiyasında seçki qaydalarının pozulmasına etirazlarını bildirirlər. O barədə yazırlar. Yəni hakimiyyət deyir ki, mən saxtakarlıq edirəm, sən də saxtakarlıq edirsin. Biz hakimiyyəti korrupsiyada ittiham edirik. Bizi nədə ittiham etsinlər? Bizdə heç yerdən pul gətirən yoxdur. Hökumət nəzarət eləyə bilir, hardan, bankdan, hesabdan pul keçir, kim gedib Tbilisi-dən, ya Moskvadan, ya Avropadan pul götürür, hansı partiyalar alınmış qrantlardan öz partiyalarının fəaliyyəti üçün istifadə edir və s. Bütün bunların heç biri Müsavat Partiyasında yoxdur, bunu hakimiyyət bilir. Müsavat Partiyasını da amma korrupsiyada ittiham etmək lazımdır. Bu arayış söhbəti əvvəl prokurorluq tərəfindən, sonra deməli, Yeni Müsavat qəzeti tərəfindən qaldırılıb, inkişaf elətdirib, sonra da bu böyük bir xora çevrilib və təəssüf ki, bir çox adamlar da bu xorda, bu ümumi məsələdə iştirak edirlər. Ona görə bir daha deyirəm, kimin əlində sübut varsa bu məsələləri ortalığa qoysun. Müsavat Partiyası qarşısında böyük missiya olan siyasi partiyadır və biz bu missiyanı yerinə yetirəcəyik. Yəni bu cür məsələlər də Müsavat Partiyasının hərəkətinin qarşısında almaq mümkün deyil. Nurlan Zəfərli, Əvvəla, hər namizədə uğraş edirəm. Sual anladır, Tofi Bey deyib, iki axır sualdır. Sualın birinci səsi onunla ibarətdir ki, bildiyiniz kimi siz həm də Milli Şuranın aparıcı üzvlərindən birisiniz. Siz əgər başqan seçiləcəyiniz təqdirdə, bu başqan olacağınız müddətdə, atacağınız qatılımlar, verəcəyiniz qərarları Milli Şuranın partiyası olduğunda bir səhvabını yarada bilər, istər Milli Şurada, istər partiyada. Sualın ikinci qolunu ibarətdir ki, siz sizə səs verməli olan qrupa üzvlərini necə əmin edə bilərsiniz ki, siz başqan olacağınız müddətdə Milli Şura, Müsavat Partiyası Milli Şuranın təsiri altında olmayacaq. Təşəkkür edirəm. Təşəkkür edirəm. Qaydaları siz müəyyənləşdir. Sələ vaxtım qoşmur. Vaxtım qoşmur, əmrə mən preambulasını deyirəm. Deməli bəy, mən reallığı göstərirəm. Mən bütün görüşlərdə sual vermişəm, bütün müsabaslara. Bugünə biz tək başına hakimiyyətə gələ bilərik. Hamı deyir, bir mənası bir də yox. Biz kimləsə əməkdaşlıq eləməliyik? Hamı deyir, bəli. Mən də deyirəm ki, padişah edirəm. Heç evdə arvadının da ərinin partiya sədri olduğunu bilməyən partiyalarla mı, yoxsa real güclə? Mən fəxrlə onu deyirəm. Mən real güclə əməkdaşlıq eləməyin tərəfdarıyım. Ən doğrusu, ən dəqiq, ən effektlisi budur. Söhbət onunla gedib. Mən gedib kimlə əməkdaşlıq edirəm? Və heç bir halda, əksinə dəfələrlə, deməli 2016-cı ildə referendumda, 2017-ci ildə landramat məsələsində bizdə divanın toplantıları həftənin birinci gün keçirir. Milli Şuran Koordinasiya Mərkəzinin toplantıları dördüncü, üçüncü gün keçirir. Mən burada tələb eləmişəm, divan üzvü kimi biz bu məsələyə qədər təcili miting təyin eləməliyik. Əks təqdirdə Milli Şuran mitingi təyin edəcək, qabağa çöcək. Biz təşəbbüsə almalıyıq, situasiya biz nəzarət eləmək. Mən müsavatı istəyərək bunu deyirəm və mən
beraber hüquqlu, beraber tərəfli bir koalisyanın birliğin olmasını istəyirəm. Milli Şurayla, digər təşkilatlarla, real mübarizə aparan təşkilatlarla əlaqələrimizi sözsüz ki, kontingent qərar verəcək. Bunu məclis divan olacaq. Mənim mövqeyim budur. Qısqancılıq lazım deyil, reallıqdır. Baxın, hökumət kimə hücum edir, kimi şimdi qüvvələr var. Ona görə də mən şəxsi keçən dəfə belə olub, nəhəm uşağı arxamızdan saxladılar, xəyanət etdilər, o nağıllara inanmıram. Reallığı görürəm və real mübarizənin tərəfindəyəm. Mənim istiqiyam mübarizədir, döyüşməkdir, vuruşmaqdır. Yukarıdakın sağa. Mənim sualım Arif bəyədir bu məsələni bağlamaq üçün də bu araşdırmaya bağlı. Arif bəy, Tofiq bəy və Yadigar bəy qurultaya qədər həmin araşlarla tanış ola biləcəkmi? Yəni, siz demişdiniz kitablarda. Bu kitablar var. Həvəsləri vaxtlar olsa, Gülhan Aslanlı onlara bu kitabları təqdim edə bilər. Yəni, məsələ hər hansı bir problem yox. Hesabına idarə olunan bir təşkilatdır. Yəni, bu məsələlərlə bağlı da biz bütün prosedurlara əməl eləyən bir partiya. Yəni, Müsahib Partiyasından başqa hər hansı bir partiyada bu şəkildə prosedurlara əməl olunması, bu şəkildə seçkilərin keçirilməsi, təşkilat idarəçiliyi və digər məsələlər yoxdur. Yəni, bu məsələlərlə bağlı sadəcə olaraq mövcud olan hər hansı bir xırda problemlər sözü sürətlə və qəsdən şişirdirir və təəssüf ki, Müsahib Partiyasını özünə rəqib hesab edən siyasi qüvvələr də bu məsələlərdən Müsahib Partiyasını qarşı faydalanır. Mənim sualım hər düşməkdir. Sizin partiyada kommunikasiya problemimiz var mı? Bilmirəm, kommunikasiya siz nəyə deyirsiniz, amma mən dedim ki, burada da deyir. Öncə... Hansı problemləri çıxın Facebook-da məsələ paylaşıcılığı var, orada da yazısınız. Bunun yəni partiyada mən bugünkü debatdan başqa bu qədər mətbuat işçi, bu qədər fəaliyyətimizdir. Bir kəs deyə bilməz ki, bu qədər canlı yayınlarda, Facebookda, müsahibədə mən partiyanın bir problemi haqqında danışmışam. Heç vaxt partiyanın nöqsanı, müsur haqqında danışmamışam. Amma indi elə yer ki, danışmaq lazımdır. Yəni, bu, o mənada bilmədim. Bu da kommunikasiyanın yerində olması, olmamasını göstərsiz, sahə edilərsizsə, bilmirəm. Sonra bir də mən tam aydın olmadım. Baxın, bu mənada belə deyirəm, o partiyə ilə bağlı paylaşım deməkdədir. Mən o xətti əsas götürmüşəm ki, partiyə ilə bağlı mənfi cəmiyyət işini demək lazımdır. Bilirsiniz, mən ki, səmimi fikir ayrılıqları və bir də var ki, qarşı tərəfi gözdən salmaq üçün müxtəlif bəhanələr, şəhər, böhtan və s. Əgər səmimi fikir ayrılığıdırsa, o zaman nə zaman kommunikasiya problemi oturub, onu danışmaq olar, oradan baxdırıcaq, gəlmək də olar, gəlməmək də olar, hər kəs öz fikrində qalır. Amma bir də var ki, sadəcə olaraq, kimsə tutam, müsabət başqanlığına namizəd olacağını elan edib və onu gözdən salmaq üçün müxtəlif şeylər fikirləşilir. Burada artıq kommunikasiyaya yerləm. İndiyə qədər heç vaxt sual altında olmayan, hamının qəbul, hətta bir çox hallarda başqasına göstərilən ki, bax, bizim üzvlərimiz filan-filan işləri görürlər, nə? Yadigar Sadıqlı
siyasi əqidəsində yönelən Kənan Universitetində işdən çıxartdılar, amma əqidəsindən dönmədi. Amma bu günləri namizəd olandan sonra məlum olur ki, bizim bəzi üzvlərimiz belə bir şahiyə paylaşırlar ki, səndi və məni siyasi əqidəmi yolu işdən çıxarmıyorlar. Bir gün o da yani, Google'da 3-4 gün qalıb, deyə bilərlər ki, ümumiyyətlə çayxanada mən həmin anamı doğrudan da dövmüşdüm və məni siyasi əqidəmi yolu tutulmuşdum. Yəni, belə yalan danışılanda artıq kommunikasiyaya bir ehtiyac qalmır. Çünki məqsəd həqiqəti ortaya çıxarmaq deyil də, məqsəd qarşı tərəfi ləkələməkdir. Mən sualım hər üst namizədədir. Bayaq bir əvgər mənə bir məsələ deyilsinməli də, ona görə mən sualı hər üst namizədə ünvanlayıram. Yəni, hər üçü cavab verə bilər. Amma öncə Arif Bəyə iki cavab verəcək. Demək ki, bir neçə il bundan öncə Panama sənədləri ilə bağlı qırlandırma çıxdı. O da bizim hakimiyyətin korrupsiya, offshore şirkətlərə çıxartdığı pullarla bağlı. Müsavat Partiyası baş prokuroru var, bu məsələnin araşdırılması ilə bağlı müraciət etdi. Amma sonradan o məsələnin taleyi bəlli olmadı. Baş prokuror buna nə qərar verdi, baş prokuror bu məsələ məhkəmələrdən nə sürüldü, yəni davam edəsdirilmədi, bu məsələ Avropa məhkəməsinə aparıldı mı, yoxsa buna mani oldu, yaddan çıxdı. İstədim Arif bəy, eyni zamanda divanda, həmin dövrdə səfər əmrəsi Tofiq bəy Nəcəbə həbsdə idi, amma hər bir halda ondan sonra divanda və məlumiyyətlə təmsil olunurlar, bu məsələ ilə bağlı hər üstündən bizə cavab versin. Mən elə bilirdim ki, bu məsələ Müsavat Partiyasının üstünlüyüymüş, amma sən də bu məsələ Müsavat Partiyasına qarşı kompromat imiş. Mən belə xatırlayıram ki, həmin dövrdə rəhbərliyi Azərbaycanda fəaliyyət göstərən bətbuat orqanlarından yalnız basma saytı bu barədə məlumat vermişdi və həmin məsələlərlə bağlı fakt üzrə cinayət işi qaldırılması ilə əlaqədar baş prokurora yalnız mən müraciət etmişəm. Yəni, Azərbaycanda heç bir partiya, heç bir şəxs tək başına və ya kollektiv olaraq və ya partiya adından belə bir müraciət etməyib. Sonraki hüquqi prosedurların hansı şəkildə həyata keçirilməsinə əlaqədar sualınızı bu işlə məşğul olan hüquqşünaslara yönəldərsiniz. Mən də bilirəm ki, Müsavat Partiyası Respublika Prokurorluğuna şikayət edildi. Sonraki taleyindən xəbərim yoxdur. Məncə, prokurorluğun hərəkətsizliyindən şikayət, məhkəmə şikayət olunmayıb, o iş qalıb orada. Mən elə bilirəm. Şəmşət bəy, əslində bu sualı tək başqanı ünvanlasaydınız daha yaxşı olardı. Yəni, bizim hər birimizin 5 sual limitimiz var. Bir sual, bu birini də siz yandırdınız bunda. Sizə bu başqana aid olan sualdır da. Bir Gülağa bəydən uzağa soruşmalı olar. Yəni, bizim mənim o barədə belə bir məlumatım yoxdur. Məsələn, siz sayt rəhbəri kimi müraciət eləmişsiniz mi baş prokurorluğa? Mən həmin xəbəri dərdirəmişəm, partiyasızsınız. Niyə? Fərq də müraciət edə bilər. Burada məlum oldu ki, səndə və Avropa oyunlarını beynəlxalq qurumlar Tofiq Əlibunun həbsxanadan göndərdiyi müraciət əsasında baykot ediblər. Müsavat Partiyasının qərarı əsas olmuyor. Burada nə var ki, hər bir vətəndaş müraciət edə bilər. Mən partiya adından müraciət eləmişəm, mən müraciət etmişəm. Başqa kim müraciət edir? Heç kəs müraciət etməyib. Siz bunu, mənim üstünlüyüm, bu çox riskli və çox ciddi bir işdir. Mən bunu etmişəm. Siz bunu mənim bir üstünlüyüm kimi, mənim Azərbaycan hakimiyyətinə qarşı, korrupsiya faktoruna qarşı tutduğum prinsipial mövqe kimi qiymətləndirmək əvəzinə, siz bunu mənə kompromat kimi səslədiniz. Arif bəy, biz hər üç namizədə sual ünvanladıq və qeyd elədik ki, Müsavat Partiyası ilk olaraq, ilk təşkilat olaraq bunu ünvanladı. Amma bizim bu hüquqi prosedurun necə davam elətdirilməsini soruşmaq hüququmuz var. Soruşmaqlarım mən ki, necə oldu olmasın? Azərbaycan jurnalistə biliyimiz mi olduğuma görə bu sualı verirəm. Müsavat Partiyasının üzvü kimi cavab vermirəm. Mənim sizin üçünüzdə də böyük hörmətim var. Böyük bəyəndi xətmini çox istəyirəm. Yadigar bəyin bütün yazılarını oxuyuram və bəyənirəm. Arif bəyəndi xətmin 8 yıldan yol gəlmişim. Mənim söhbətim burada elə ona sizə sorulmalıdır ki, siz kimin tərəfindəsiniz? Siz kimin tərəfindəsiniz? Əgər Müsavata deyinən bir dənə təhkik, mən sıravi bir üzrəm. Və özümdə 2003-cü ildə başımı Azad Meydanına yaralandıqdan sonra incidim, Müsavatdan getdim. Amma Müsavatdan təhkiklər ona da mən Müsavata qayıdım. Mən indi sizə sual verirəm. Əgər orada da o 197 nəfər saxta sənət verilibsə, və Müsavat 5 manat pul alıbsa, yətər olur ki,
bəlli birinin hesabı 250 milyon, nə bilim 400 milyon var. Sürüləri maşın. Bax siz nə axtarırsınız? Elə bu südün içində qıl axtarırsınız. Axı bu sual verdi. Bu yenə sual verdi. Bu sual verdi. Nə qədər qravı çəkib danışır. Kəllə və dünyədə bir dənə şey var. Deyək ki, biz istəyirəm. Bu dəqiqə olsunlar, mənim kifayə qədər yaşım olsun. Həmişə bunu yazmaq istəmişəm və yazmıram. Yazmamışım. Utanırımdan yazmamışım. Dəqiqə qədər yazmamışım. Ümumiyyə deməyə məsum. Bir su altında keçəndə boyun turlanır. Boyun turlanır da üzv istəyirəm. Ayətləri görsənir. Keçilərin hamısı başlayır. Satan çalıb gülməyə. Xanım, özür istəyirəm. Siz sualı vermirsiniz. Bu məsələyə aydınlıq gətirsin. Mikrofonu zəhmət olmasa alın. Sualı verə bilərəm. Keçilərin hamısı başlayır gülməyə. Boyun deyir ki, sizin hamınız başını əli ev içindəsiniz. Mən də ev axtarırsınız. Ya başdan ayağa 99.9% yox. Əli faiz 500 olsa da 500% onlar çirkə üstündədir. Axı, mənim müsabata deyiləm güçsüz məntəq. Niyə sizə xətrəzə deyər ki, yaxud da ki, siz bir araş axtarırsınız ki, nəsə müsabata bir dənə günah axtarırsınız. Onun səbəbi... Sualınız kimədir? Çox sağ olun, Mahilə xanım. Doğrudan da ən çox xoşuma gələn sual bu oldu. Bax, elə həmən də münasibət belədir. Hörmətli media işləri, hörmətli müsavaşlar. Belə bir söhbət var. Bilməm, Mahilə xanım mənim yatın oğruqlarına zaten danışıqlarını eşitib, eşitməyib. Mən onları deyirəm. Bunun isə mənim hüququmdur. Soruşuram ki, bir baxaq, görək nə var. Bu nə idarəsi, bu nə təfəkkür. Bax, elə buna görə mən sizə düşə düzəyim. Divanın toplantısında mən bu məsələni qaldıram. Arif bəy. Arif bəy, müdaxilə eləməyin də. Bu nə idarəçilikdir? Yox, mən sözümün dalını deyirəm. Yəni mən partiyanı idarə edirəm. Arif bəy, müdaxilə eləməyin, siz danışanda diqqətlə qulaq asın. Mən deyirəm, bu nə idarəçilikdir? Eyni şeydə mən məsələni divanda qaldıranda mənə deyirlər ki, Arif bəy. Şəxsən siz deyirsiniz. Arif bəy. Deməli, deyim onda məsələnin daxilində. Deməli, bu araş məsələsi ortaya daxanda onu aydınlaşdırmağa çalışmasaq biz müsabatçı olmazdır. Biz haykırı salmadan dedik, açın baxa. Deməli, divanın toplantısında hörmətli bizim vəkilimiz Osman Kazımov üzümə durdu, dedi ki, bu məsələnin hörmətini orada qaldırmasıyla, Tofiq Yağunun burada qaldırmasının üst-üstə düşməsi heç də təsadüfü deyil. Arif bəy dedi, bəli, mən də elə düşünürəm, divanın toplantısında dedi, mən yəni hörmətin adlarım. Bunun yerindən belə düşüncə olması deyirəm, arayış var, nədir ki, göstərməlisən, bəs biz nəyə aradır? Kommunikasiya yoxdur, biz onu deyirik. Və bir kəlmə də o söylədir, siz eşitdiniz Avropa oyunlarından bağlı, mən necə dedim? Dedim ki, mən hələ həbsliydim, mən tələb edirdim. Gülağa bəylə danışmışam telefonla, Neçər və Neymət bəylə danışmışam. Deyiblər ki, hazır döyüş çətirdi, qərar vermək. Mən sadəcə dedim, mən də o mövqedə həbsdə oğlu olan açıqca demişəm və baykot eləməyə çağırmışam. Mövqeyimi qoymuşam ortaya. Tofiq bəy, qalqın sizdir. Çox sağ olsun. Arif bəy, sual sizdən bağlamamışdır. Arif bəy, amma əlavə vaxtınız var, onu Deməli, bax, bu cür davranışlara görə Müsavat Partiyasının içində bəzi adamlar öz nüfuzlarını itirirlər. Çünki bir nəfər nəsə bir fikir səsləndirir, bir bax, idarəçilik budur. Divanda olan o söhbət 200 dəfə deyilir, 200 dəfə təqzib olunur ki, elə söhbət olmuyor. Bütün divan üzvləri də, parti üzvləri də, Rəhim Təşkilatdan sədri də bu söhbətin həqiqətən necə olduğunu bilir, bu indi mətbuat qarşısında yenidən təkrar olunur. Siyasət vacib bir işdir. Siyasət divar örmək kimi bir şeydir. Bir dənə kərpicin yerini səhv qoydunsa, bu divar artıq düz tikə bilməzsən. Yəni bu məsələlərə bir qədər geniş yanaşmalı. Bütün məsələlərdə bu arayış məsələsinə tıqlanmaq, bunun üzərində bəyanmaq və hesab etmək ki, güya Müsavat Partiyasını bu arayış şayəsi ilə, bu arayış böhtanı ilə batırmaq olacaq, bu mümkün olan bir şey deyil. Yəni mən qeyd etdim, Nəriman Bərmanov kimi bir adam, dövləti də rəhbərliyinə gəldi, qızıl söhbəti ilə Müsavat Partiyasını, Məhəmməd Əmin Rəsulzadəni batıra bilmədi. Yəni bu, burada da bunu batırmaq mümkün olmayacaq. Bir daha deyirəm, milyon dəfə o fikir təkrar olunsa, o həqiqətə çevrilmir. Müsavat Partiyasında bütün məsələlər açıq şəkildə idarə olunur. Mən BBC-nin müxbirinin sualı ilə bağlı fikrimi deyirəm. Müsavat Partiyasının bütün toplantıları hansı qapalı elan olunmuyubsa, o açıq keçirilir. Müsavat Partiyasının hər bir üzvünün divanda iştirak etmək fikrini bildirmək səlahiyyəti var. Məclisdə iştirak etmək fikrini bildirmək səlahiyyəti var.
Ancak söhbet burada bilirsiniz, problem popülizm problemi. Yani cemiyeti celp etmek, ictimai dikkati celp etmek, cemiyette, ictimai dikkatte bu cür davranışlarla özüne taraftar toplamak məqsədiyle bu cür fikirler seslenir. Siz bilirsiniz ki, Müsavat Partiyası kurucuları uzun müddət Türkiye'de fəaliyyət göstəriblər. Onlar mənə zəng vururlar, onlar baxırlar bu televiziya kanallarına. Mənə sual verirlər ki, bu seçki kampanyasını anladık ve öz parti üyesi partiyaya karşı konuşuyor mu deyir, bir şey olur mu deyir, sual verirler. Ben de deyirəm ki, indi biz demokratik bir təşkilatıq, burada bir ultra demokratiya var, olur böyle şeyler. Ama indi burada söhbət gelir ki, güya, burada söhbət gelir ki, güya Müsavat Partiyasında insanların öz fikirlərini açıq şəkildə ifadə etmək imkanları yoxdur. Açıq şəkildə yalanlar da deyilir, böhtanlar da atılır, şərlər də atılır, dəfələrlə müraciət etməyinizə baxmayaraq, ortalığa bir fakt qoyulur. Bu şəkildə bu fikir səsləndirilir və bundan sonra demək ki, güya müsavatda demokratiya yoxdur, bu düzgün fikir deyil. Hörmətli xanım, Müsavat Partiyasında əgər biz demokratiya uğrunda mübarizə aparırsa, rəhbərlikdən sorğulamaq istəyiriksə, rəhbərlikdən şəffaflıq, hesabatlıq tələb ediriksə, deməli biz doğrudan da bu mövzu hakimiyyətin alternativiyik. Yox, əgər rəhbərliyə kök-kökənə itaat edəcəksə, heç bir hesabatlıq, şəffaflıq təmin etməyəcəksə, onda bax, hakimiyyətdən heç bir dəyərlər fərqimiz qalmayacaq. Sadəcə ola bilər ki, biz biraz vətənpərvər olaq, Azərbaycanı çox istəyək. Ola bilər ki, rüşvətə və s. münasibətimiz hakimiyyətin münasibətindən fərqlənsin. Amma qalan dəyərlər baxımından belə çıxacaq ki, biz hakimiyyətdən heç bir fərqimiz yoxdur. Ona görə müsavatçılar nəinki dəyərləri, hesabatlıq sormalıdırlar, şəffaflıq tələb etməlidirlər, hətta o tələb edənlərdən, soranlardan bunu dəstəkləməlidirlər. Onlara qarşı niyə belə ediksiniz sualı vermək əvəzinə, bunu əslində dəstəkləməlidirlər. Hətta başqana inamları limitsiz olsa belə, hər halda deməlidirlər ki, bəli siz prinsipi bu, proseduru müdafiə etmək lazımdır ki, bəli hesabatlıq olmalıdır, bəli şəffaflıq olmalıdır. Müsavat Partiyası təkcə onun, bunun tək-tük adamların zəhməti nəticəsində bu həddə gəlib çatmayıb. Bu Müsavat Partiyası sizlərin 10 illər boyu davam edən fədakar əməyi nəticəsində bir özünə bir nüfuz toplayıb. Və onun belə xərclənməsi, o nüfuzun itirilməsi bizim hər birimizə ağrıtmalıdır və onlar Müsavat Partiyasına, bu gözəlin Müsavat Partiyasına şübhə yətirən, kölgə salan nə varsa ortadan qaldırılmaq üçün hər nə edilməlidir. Şəffaflıqdır, hesabatlıqdır, nə bilim nədir, hamısı etməliyik ki, Müsavat Partiyasında bu ləkələr qalmasın. 70 ilə... Yadigar bəy, 35 saniyə alalım, baxınızlar, əlavə eləyin. Müsavat bəli, Müsavat Partiyasının əsasını qoyanlar Sibir buzlaqlarından, Şimal Buzlu Okeandakı o adalardan inanılmaz şərtlər daxilində mübarizə aparırlar və o refleksiyaların altında bizə inanılmaz dərəcədə pak, saf bir partiya buraxıb gediblər və bu partiyanı qorumaq hər bir müsavatçının, hələ mən deyərdim ki, hər bir Azərbaycanlının borcudur. Və bunun da yeganə yolu, söz-söhbətlərdən qaçmanın yeganə yolu hesabatlıqdır, şəffaflıqdır. Başqa bir yol yoxdur və olmayacaq. Son 3 sualı olan yoxsa? Yox. O zaman təşəkkür edirəm bir daha. Hamınızda uğurlar arzulayan çıxışına. Çox sağ olun. Gələdiniz.